Pis plan değil, komisar razılıkla dillendi. Lakin bir iş var. Esbirden yenə kənara informasiya verildi və sizin mehmanxanada olmadığınız aydınlaşdı. Ola bilməz, axı dedim ki, bütün yollar bağlanacaq. Gonzales, mən hətta mümkün olmayan bir şeyi də güman etməyə öyrəşmişəm. Gəl belə edək, qoy hər ehtimala qarşı agentimiz sizin mehmanxanadakı nömrəyə köçsün. Başqa iki agentimizi də qonşu nömrələrdə yerləşdirək. Interpolun adi işçilərindən olan bu adamlara əməliyyat haqqında məlumat vermədi. Onlar sizi əvəz edən oxşar adamı qoyacaqlar. Miguel başını buladı. Doğrudan mı? Onun bu dəfə də bizi aldatacağını fikirləşirsiniz? Baxarıq, deyə komisar bir anlığa fikrə getdi. Lakin işin o tərəfini də fikirləşməyi məsləhət görürəm. Roma 25-ci gün. Şar bir təhər gül tapdı. Doğrudur, gül dəstəsi böyük olmasa da pis deyildi. Xanım Deyli bugün daha da gözəl görünürdü və bayram yeməyi də əla alındı. Xanım Deyli qadın salonuna getməyə imkan tapmışdı və indi mehmanxanada yanından keçən bütün kişilərin ona baxdığını görüb özünü şən, cavan bir qız kimi aparıb, Chianti içir, gülürdü, Dupre ilə zarafatlaşırdı. Şarl bir qədər çaxır içsə də, alkoqalizmlə mübarizə qanununu pozmayıb Coca-Cola sipariş verdi. O bayaqdan P11 qrupunun nümayəndəsini görürdü, amma həmin adam hələ heç bir şərti işarə vermədiyindən Şarl özünü zarafatlaşıb gülməyə məcbur edirdi. O eyni zamanda Ellen Daly'nin dözümünə heyrətlənirdi. Rocco Kinnici ondan 5 metr aralda oturmuşdu. Yanında əyləşən 3 kişidən birinin nüfuzlu görkəmi diqqəti daha çox cəlb edirdi. Dupre yüngül əsəblik keçirdi. Hər halda buraya müşayiətsiz də gəlmək olardı, amma hirsi bir qədər soyandan sonra İtaliyada mafiya işi üzrə müstəntiq olmağın çətinliyini nəzərə alıb, Kinnici'nin ümumiyyətlə küçəyə çıxmağına təəccübləndi. Ona görə ki, Kinnici mafiyanı çox qızğınlıqla izlədiyindən ondan amansızcasına qisas ala bilərdilər. Nəhayət saat 10-da Dupre xüsusi qrup nümayəndəsinin işarə etdiyini gördü. O ayağa qalxıb, xanım Deylidən üzr istəyərək çölə çıxmağa tələsdi. Kinnici yanındakılara öz yerlərində oturmaq işarəsi verdi. Ayaq yoluna düşüb boşalmış kabinələrdən birinə girdi. 3 dəqiqədən sonra çöldən addım səsləri eşidildi. Dupre kabinədən çıxdı. Onlar buradadır. O sakit danışıq səsi eşitdi. Hansı nömrədə? 14-cü. Stola mikrofonlar qoşulub. Onları götürün. Kaset bir saatlıqdır. Dupre balaca magnitofonu cibinə qoydu. Mühafizəçilər varmı? Bəli, var. Qabulda 2 nəfər onun adamı növbətçilik edir. Yarım saatdan sonra başlayın. Başları ilə bir-birlərinə işarə edib ayrıldılar. Dupre restorana qalxdı. Artıq yaşlı bir ekspansiv İtalyan xanım Deyliyə yaxınlaşıb onun gözəlliyindən heyrətləndiyini bildirmişdi. Şarl sifətinə dəhşətli görkəm verib onların stoluna yaxınlaşdı. Qorxmuş İtalyan tez qaçıb gözdən itdi. Ay Allah, sifətin gör necə qorxuludur deyə Ellen onu cinləndirdi. Lakin buna baxmayaraq mən gedirəm rəqs etməyə. Amma sənin sifətin olduqca gözəl görünür, Dupre elə həmin tonda da ona cavab verdi. Qocaları yoldan çıxarırsan. Kinnici oturduğu yerdən işarə etdi, lakin Şarl başını buladı. Yarım saatdan sonra o sakitcə xanım Deyliyə bildirdi. Dupre gərginlik içərisində oturub gözləyirdi. Gözünü xanım Deylidən çəkmədən o istinqlə güllə səsi, qışqırıq, ümumi haykü eşidəcəyini gözləyirdi. Dəqiqələr ötüb keçirdi, lakin heç bir qeyri-adi şey yox idi. Düz 44 dəqiqədən sonra P11 qrupunun nümayəndəsi zala girib başı ilə işarə verdi. Şarl hər şeyin öz qaydasında olduğunu başa düşdü. Sonra durub rəqs edənlərə yaxınlaşdı. Bağışlayın, biz getməliyik, deyə yüngül bir sevinç hissi ilə İtaliyalıya müraciət etdi. Bu vaxt Kinnicinin də işarəsi göründü. Restorandan çıxanda o hiss olunmadan əlini cibinə salıb magnitofonu bağladı. Magnitofonun açıldığı vaxtdan düz 47 dəqiqə keçirdi. Nə hadisə baş verib deyə xanım Deyli həyəcanla soruşdu. Hər şey qaydasındadır. Şarl onu sakitləşdirdi. Məni nömrədə gözlə. Özü də indi bu saat get ora. Öz əlaqə xidmətinlə P11 qrupunun işi uğurla yerinə yetirdiyini xəbər ver.
Elin deyli mehmanxananın çıxışına doğru getdi. Dupri işarə ilə onu göstərdi və Kinniçinin adamlarından biri onları əhatə edənləri çini ilə itəliyib xanım deylinin arxasınca düşdü. Həddindən artıq ehtiyatlılıq heç zaman maniçilik törətmirdi. Kinniçi ona yaxınlaşdı. Onlar 14-cü otaqda bizi gözləyirlər. Müstəntiq başı ilə adamlarına işarə edib, Dupri ilə birlikdə pilləkənlə yuxarı qalxdılar. Şarl P-11 qrupu nümayəndəsinin mehmanxanadan çıxdığını gördü. 4 dəfə görüşdüklərinə baxmayaraq, Dupri onun sifətini xatırlaya bilmirdi. Bu xüsusiyyət də agentdən böyük bacarıq tələb edirdi. Simasız və vicdansız olmaq. Yuxarı qalxıb qapını döydülər. İçəridən inilti səsi eşidildi. Qapını taybatay açıb, Dipperinin mühafizəçilərinin əl-qolu bağlı halda səliqə ilə yerə uzandığını gördülər. Giovanni Dipperi özü və üçlüyün vasitəçisi ilə ağızlarında tıxac oturmuş halda kresloya bağlanmışdılar. Dupri P-11 qrupunun işi ilə ilk dəfə qarşılaşdığından onlara həsəd aparırdı. Onlar bunu necə ediblər deyə Dupri fikirləşirdi. Özü də işi tamam səssiz görüblər. Bax, buna iş deyərlər. Güman ki, müstəntiq Kinniçi də elə bu haqda düşünürdü. Kinniçi stola yaxınlaşdı. Onun adamlarından ikisi Dipperinin mühafizəçilərini gözləmək üçün qabul yerində qaldılar. Əladır, Kinniçi dedi. Təmiz işdir. Müstəntiq Dipperinin ağzından dəsmalı çıxartdı. Salam Giovanni, o mehribanlıqla dedi. Onlar səni necə vadar ediblər? Quldurlara bir bax. Belə bir adamı görməyə məcbur ediblər. Bu biabırçılıqdır Giovanni. Sən onları məhkəməyə verməlisən. Mafioz qanlı-qanlı müstəntiqə baxıb susurdu. Dupri üçlüyün vasitəçisinə baxdı. Vasitəçi güman ki, Dipperinin gününə düşməmək üçün qaçmaq istəyirmiş. Hər ehtimala qarşı onun dağıdılmış sifəti hələ gücünün qaldığını sübut edirdi. Bu həm də onun sağlam düşüncəsinin olmadığını göstərirdi. Onun sağ olduğunu, yalnız huşunu itirdiyini biləndən sonra Charles Dipperiyə yaxınlaşdı. Kinniçi rahatça divanda əyləşdi. Şarl stulda oturdu. Hə, Giovanni, işlər yaxşı deyil. Səni otaqda cinayət başında tutublar. Narkotika göndərilmişsən, amma bu dəfə yaxanı qurtara bilməyəcəksən. Qurtar, Rocky, mafioz acıqla dilləndi. Sən hələ oyunu udmamısan, mən hələ sənin torpağa bastırıldığını görəcəyəm. Ola bilər, müstəntiq ciddi şəkildə dedi. Amma bunu ancaq səni gizlədəcəyim həbsxana kamerasının pəncərəsindən görə biləcəksən. Lakin bu dəfə çox qalacaqsan orada, Giovanni. Sizin heç bir sübutunuz yoxdur, Dipperi xırıltılı səslə dedi. Şarl magnitofonunu xatırlayıb stola yaxınlaşdı. Stolun altını eşəliyib eyni vaxtda iki mikrofon çıxartdı. Dipperi mikrofonları görüb öz-özünə sevindi. Dupri lenti cibindən çıxardığı magnitofona qoyub düyməni bastı. Lentdən Dipperinin səsi eşidildi. Sizin heç bir sübutunuz yoxdur. İndi sübutumuz var. Rocco Kinniçi ucadan dedi. Hə, Giovanni, danışacaqsan mı? Get buradan. Mafioz bütün bədəni ilə dartındı. Eybi yox. Görüşərik. Dupri lenti geri çəkib lap əvvəldən qoydu. Dipperinin səsi eşidildi. Vasitəçi çox da hiss olunmayan aksentlə cavab verirdi. Söhbət italyan dilində gedirdi. Dipperi, gəlin, gəlin, sizi çoxdan gözləyirik. Vasitəçi, bir qədər gecikdim, gərək bağışlayasız. Dipperi, eybi yox, amma doğrusu narahat idim. Vasitəçi, siz nə danışırsınız, cənab Dipperi? Bu möcüzəli ölkənizdə mənə nə ola bilər ki? Yalnız avtomobil qəzası. Dipperi, əla, əla. Yükü razılaşdığımız çəkidə mi gətirmisiniz? Vasitəçi, əlbəttə, 150 kiloqramdır. Bizim malın reklama ehtiyacı yoxdur. Dupri fikirləşdi ki, Dipperi üçlüyün dağıdıldığını bilirmiş. Deməli, vasitəçinin taliyi artıq həll olunubmuş. Dipperi, hazırlanmış maldır mı? Vasitəçi, yox, siz axı xam mal istəmişdiniz. Bir də bununla əlaqədar bəzi çətinliklərimiz var. Mütəxəssis çatışmır. Magnitofondan Dipperinin gülməyi eşidilir. Dipperi, mütəxəssis həmişə çatışmayıb. Bizim də ehtiyacımız var, amma nə edəsən? Fikirləşirəm ki, indi işi yoluna qoyarıq və bundan sonra sizinlə bağlı problemimiz olmayacaq. Vasitəçi, bəs niyə indi? Dipperi, mən işimizin genişlənəcəyindən sonranı nəzərdə tuturam. Vasitəçi, baxarıq, bu yalnız ikimizdən aslı deyil. Mənim vəzifəm malı çatdırıb pulu almaqdır.
Dipedi, həmşəki kimi dollarla mı? Vasitəçi, bağışlayın cənab Dipedi, ölkəmizdə lirənin qiyməti yoxdur. Dipedi, bizim ölkədə də malınızı hara aparırdınız? Vasitəçi, Maddelin adasına hərbi təçhizat kimi hərbi bazaya aparırdıq. İstəsəniz onu sabah da ala bilərsiniz. Dipedi, hara aparırdınız? Maddelinə, Asiya hiləgərliyi məni həmişə təəccübləndirib. Artıq üçüncü dəfədir ki, mal ora göndərilir. Vasitəçi, işin bütün təfərrüatını bilmirəm. Malın orada yerləşməyini mənə yalnız bugün çatdırıblar. Dipedi, mən həmişə... Dupri magnitofonu keçirtdi. Kinniçi Dipedi'ye baxdı. Hə, cənab Dipedi, indi nə deyə bilərsiz? Heç nə. Vəkili çağırın bura. İpi isə gəlin açın. Mən vəkilimi tələb edirəm. Onsuz bir kəlmə də danışmayacağam. İndi çağırarıq. Kinniçi acıqla vəd edib yataq otağına getdi. Onun arxasınca Dupri də otaqdan çıxdı. Bu, Maddelin harda yerləşir? Şarl soruşdu. Sandinyanın yanında, ora Amerikanın hərbi bazasıdır. Həmişə orada işin təmiz olmadığından şübhələnirdim, amma sübut edə bilmirdik. İndi isə sübutumuz var. Siz bunu mu nəzərdə tutursunuz? Şarl magnitofonu göstərdi. Bəli, onu, nədir ki? Bu sübut deyil, lenti isə sizə verə bilmərəm. Bu işdə bizim iştirakımız bilinməməlidir. Bəs onda nə idim? Müstəntiq açıq-aşkar hirsləndi. Demək lazımdır ki, narkotikanın Madlen adasında yerləşdiyi yerli üçlüyün vasitəçisi bizə göstərib. Ona inanıb inanmamağı qoy sizinkilər özü orada həll etsinlər. Əgər o etiraz etsə, etiraz etməz. Dupri onu sakitləşdirdi. Mən ona İndoneziyadan bir neçə xoş xəbər deyib, Dipedi ilə danışığının necə qutaracağını da başa salaram. Məncə o etiraz etməz. Bəlkə də haqlısınız, müstəntiq razılaşdı. Amma hər ehtimala qarşı, Maddalin adasındakı Amerika hərbi bazasında yük boşaltma məntəqəsinin olduğunu sübuta yetirməkdən ötürü bizə əsaslı dəlillər lazımdır. Eyni zamanda Amerika Birləşmiş Ştatları hərbi təyyarələrinin hərbi təchizat adı altında bir ölkədən digərinə narkotika daşımağında istifadə edildiyini də sübut yetirməliyik. İndiki şəraitin necə olduğunu bilirsiniz, hökumətimizdəki dəyişkəndir. Müxalifət isə tələb edə bilər. Bu, bizə aid deyil, Dupri ciddiyyətlə dedi. Daxili işlərinizə qarışmağı bizə qadağan ediblər. Əlbəttə, deyə Kinniçi qapıya baxdı. Vasitəçini əməlli başlı silkələmək lazımdır. Mən elə bunu etməyə hazırlaşıram, deyə Dupri onu sakitləşdirdi. Onlar Dipedi ilə üçlüyün vasitəçisinin olduğu otağa keçdilər. Vasitəçi yavaş-yavaş özünə gəlsə də, nə hadisə baş verdiyini hələ tam başa düşə bilmirdi. Dupri hər ikisinin bağlandıqları ipi açanda, sonra onlara stəkanda soyuq su verdi. Dipedi suyu döşəməyə əndərdi, vasitəçi isə içdi. Cənablar, qarşıda uzun gecə var, Dupri saatına baxdı. Gəlin söhbətimizə başlayaq. Cənab Dipedi, xahiş edirəm, Obri otaqda bizi gözləyin. Kinniçi əməkdaşlarından birini çağırıb ona Dipedi'nin yataq otağına aparmağı və üstündə göz olmağı tapşırdı. Özü isə stulda yerini rahatlayıb Dupri'nin istintaqına qulaq asmağa hazırlaşdı. Şarl bir müddət vasitəçini üçlüyün dağıdıldığına inandırdı. Dupri'nin hətta üçlük soveti üzvlərinin adını bildiyini də görəndən sonra vasitəçi öz xidmətini təklif edib hər şeyi danışmağı qərarı aldı. O narkotikanın Maddalin adasına çatdırıldığını təsdiqləyəndən sonra malın İndoneziyadan necə göndərildiyini də danışdı. Kinniçi güman etdiyi kimi bu işi hərbi təchizat adı altında Amerika hərbi təyyarələri görülmüş. Bundan başqa bu reislərə Mərkəzi Kəşfiyyat İdarəsi xüsusi himayədarlıq edirmiş. Dupri'nin Vogelweide'in qrupu haqqındakı məlumatı kimin verdiyi maraqlandırırdı. Aydınlaşmışdı ki, həmin adam Dipedi idi. Bundan başqa vasitəçi cənab Muni'nin dediklərini narkotikanın İtaliyaya göndərilib orada Indrezellino'nun Dipedi ilə şəriklik əsasında satılmağının başqa ailələrdən gizlin həyata keçirildiyini təsdiqlədi. Həmin ailələr Indrezellino'nun bu işdəki fəaliyyətini bilməməlidirlər.
İki saatlik söhbətdən sonra Dupri vasitəçidən başqa bir şey öyrənə bilməyəcəyini başa düşdü. Vasitəçini yataq otağına göndərib Diperini gətirməyi xahiş etdi. Şarlı ancaq bir sual maraqlandırırdı. Diperi Vogelveidin qrupu haqqındakı məlumatı hardan bilirmiş? Diperi nifrətlə susurdu. Dupri bu adamı satqınlığa aparan kələfin yeganə ucu olduğunu bildiyindən inatkarlıqla mafiyozdan söz almağa çalışırdı. Hələlik ortada heç bir şey yox idi. Nəhayət Dupri dözə bilməyib birbaşa Indrizerillo haqqında soruşdu. Diperinin bu adı eşidəndə səksənib öz qorxu hissini gizlədə bilmədiyini görəndə regional müfəttiş məlumatı onların mərkəzindən mafiyanın xaç atası Salvatore Indrizerillo'nun məhz özünün aldığını başa düşdü. Çox güman ki, o bu sirri də kiməsə verməyə hazırlaşmırdı. Ailə başçısı açıqcasına suallara cavab vermək istəmirdi və qətiyyətlə vəkili olmadan danışmayacağını bildirirdi. Doğrusu, heç Şarl da onu daha məcbur etmədi və o qarşıda ağır bir işin, Indrizerillo ilə görüşüb, satqının kimliyini müəyyənləşdirməyin olduğunu görürdü. Tapşırığın qeyri-mümkünlüyü göz qabağında idi və Şarl birdən özünün köməksiz olduğunu başa düşdü. Hətta bütün Interpolun hamısı bu nəhəng Sicilya mafiyasının xaç atasına əl qaldıra bilmirdi. P11 xüsusi qrupu da bu adama qarşı mübarizədə gücsüz idi. Dupri məyus halda istintaq kəsdi. O müstəntiqlə xudafizləşib mehmanxanaya getmək istəyəndə Kinniçinin adamlarından biri nömrəyə daxil oldu. Şarl onu tanıyırdı. O, Eleni yola salıb ötürən adam idi. Dupri birdən Elenə zəng etmədiyini xatırladı. Nə hadisə baş verib, hər ikisi eyni vaxtda gələn adamdan soruşdular. Sizin xanımınız oğurlanıb, əməkdaş təngnəfəs olduğundan aydın izah edə bilmirdi. Onu mehmanxananın yanında, gözümün qabağında oğurladılar. Mənim isə başımdan ağır zərbə ilə vurdular və daha heç nə görmədim. Hadisə nə vaxt oldu deyə Şarl saatına baxdı. 11-in yarısında, indi isə gecə saat 3-ün yarısıdır. Dupri sıçrayıb stuldan qalxdı. Əlini silahına atdı. Əgər ona bir şey olsa, onların hamısını güllələyəcəyəm. O acıqlı halda Diperiyə başa saldı. Diperi bədxahlıqla çiynini çəkdi. Əyləşin, əyləşin, deyə Kinniçi əlini onun çiyninə qoydu. Əgər onu öldürmək istəsəydilər, heç oğurlamazdılar. Bunu yaddan çıxart. Mən ki, bizim bu xalqın adətlərini bilirəm. Onların güman ki, bizdən hansısa tələbi olacaq. Narahat olmayın, hələlik onu heç bir təhlükə gözləmir. Şarl hirsindən yumruğunu düyünlədi. Axmaq vəziyyətə düşmüşdü. Onu niyə tək buraxdı? Bu adi vəziyyəti niyə qabaqcadan görə bilməmişdi? Əlini telefona uzatdı. Bu, P11 qrupu vasitəçisinin nömrəsi idi. Telefon cavab vermədi. İki dəqiqədir gözləyəndən sonra dəstəyi elə qəzəblə yerə qoydu ki, telefon aparatı şikayətlə cingildədi. Kinniçi telefon aparatını özünə tərəf çəkib nömrəni yığdı. Polis çağırdı. Danışan Rocco Kinniçidir. Kimdir telefonda? Məlumatı qeyd edin. Transteveri rayonundan 4 saat əvvəl bir qadın oğurlanıb. Boyu 165-170 cm, yaşı 30-a yaxındır, sarı saçları var. Sonra Dupriyə üzünü tutdu. Familiyası necədir onun? Xanım Dunker, deyə Dupri özünün cənab Dunker olduğunu xatırlayıb cavab verdi. Familiyası xanım Dunkerdir, müstəntiq dəstəkdə təkrar etdi. Özü də lap tez tapılmalıdır, deyə o dəstəyə asdı. Ümidinizi itirməyin, vaxtımız var. Oğrular da hələlik öz şərtlərini bizə deməyə bilər. Görək indi onların tələbi nə olacaq? Sizə isə məsləhətim budur ki, dayanmadan nömrənizə gedin. Çox güman ki, sizə zəng edəcəklər. Mənim adamlarımdan birini də özünüzlə götürün. Mən yarım saatdan sonra gələcəyəm. Çalışın ki, cənab Doyukerin telefonu nəzarətdə saxlansın, deyə Kinniçi ucadan dedi. Şarl Dupre'nin qızğın xəyalında Elen Delinin gözləməsi ilə bağlı çoxlu qorxular dolaşırdı. O getdikcə ağlının qaçdığını hiss edirdi. New York, 26-cı gün. Gonzales axşam şifrələnmiş məlumatı göndərəndən sonra silahını yoxlayıb səbirsizliklə ona oxşar adamın nə vaxt nömrəyə gələcəyini gözləyirdi. Onun özü həlledici anda yerində olmaqdan ötürü Asiya zonası bölməsinin yaxınlığına getməli idi. Komissar ona 8 adam ayırmağa söz vermişdi. Oyunu axıra dək aparmağa
dəydiyindən Miguel bütün variantları nəzərdən keçirməli idi. Yol verilən səhv ölümə bərabər idi. O pəncərədən çölə baxdı. Aşağıda balaca uşaqlar oynayırdı. Cingiltili uşaq səsləri eşidilirdi. Onun qaldığı Carter mehmanxanası New York'un düz mərkəzində 43-cü küçədə yerləşirdi. Qapı döyüldü. Gonzales həmin saat ehtiyatlandı. Silahını yoxlayıb pencəyini bağladı. Tapancanı qəzetə bükülmüş halda əlinə götürüb ucadan qışqırdı. Gəlin içəri. Qapı ehtiyatla açıldı. Dördlüyü üçlüyə çeviririk. Qapının arxasından cavan bir səs eşidildi. Bu parol idi. Gonzales silahını hələ yığışdırmadı. İçəri gəlin və qapını bağlayın, deyə o ucadan əmr etdi. Aslanada 20 yaşında hündür boylu bir oğlan göründü. O tərəddüdlə addım atıb bir neçə dəfə açarı vurub qapını bağladı. Əyləş, deyə Miguel qəzetin altından tapancanı çıxardıb işarə ilə içəri gələn adama kresloya oturmağı təklif etdi. Sonra diqqətlə ona baxdı və oğlanın çox yaraşıqlı olduğunu fikirləşdi. Beynində dolaşan bu fikir birdən onu qorxuya saldı. Bu oğlan ki, çox cavandı. Hə, güya özünün yaşı çoxdur. Heç özünün 25 yaşı da tamam olmayıb. Amma ona elə gəlirdi ki, artıq 40 yaşı var. Sənin neçə yaşın var? Birdən gözlənilmədən oğlandan soruşdu. Görünür, oğlan da bu sualı gözləmirdi. 19 yaşım var, o təəccüblə dedi. Yəqin bu ilk işindir, hə? Bəli, təcrübə deyəm, oğlan həvəslə təsdiqlədi. Komissar dedi ki, sizə oxşadığımdan məni bura göndərir. Miguel içəri girən adamın doğrudan da ona oxşadığını indi aşkarladı. Gonzales oğlanın qara saçlı, qara gözlü və ondan biraz hündür olduğuna narazılıqla baxdı. Səni yəqin ki, mavilərin bütün məktəbində axtarıblar, deyə Gonzales gülümsündü. Yəqin ki, oğlan da gülümsündü. Adın nədir? Roberto, Roberto Cardenas. Bura gəlməyinin səbəbini bilirsənmi? Bəli, bilirəm, hər şeyi danışıblar. Siz gedən kimi Interpolun agentlərinə xəbər çatdıracağam. Onlardan ikisi artıq qonşu nömrədədir. Daha bir nəfər də komissarın yanından gələcək. Onlar burada aparat qurub bütün danışıqlara qulaq asacaqlar. Doğrudur, komissar bunun çox çəkməyəcəyini bildirib. Bir ya iki, uzağı da üç gün çəkəcək. Hər ehtimala qarşı ehtiyatlı ol. Nömrədən çölə çıxma. Silahın varmı? Əlbəttə var. Oğlan cibindən son markalı Colt tapança çıxartdı. Gonzales əlini tez silaha uzatdı. Roberto Miguelin tapancanı nə vaxt ona tuşladığını düşünməyə imkan da tapmadı. Siz nə edirsiniz? Kardinas qorxmuş halda soruşdu. Tapancanı yığışdır, Gonzales qaşqabaqlı dedi. Bu mənim adətimdir. Həm söhbətimin əlində silah tutmağı xoşlamıram. Hə, sənə də məsləhətim budur. Çalış ki, buna vərdiş edəsən. Onda çox yaşayarsan. Aydındır, oğlan heyrətini gizlətmədən Gonzales'ə baxıb tapancanı yığışdırdı. Miguel onun gözlərində lal bir pərəstişkarlıq alovu gördü. Bu da məni baş agent hesab edir, deyə o hirslə özü haqqında düşündü. Mən otaqdan çıxan kimi, deyə Gonzales onun qarşısında dayandı. Qapını bağlayıb qonşu nömrəyə zəng vur. Aşağıdan sənə zəng edəcəyim. Dəstəyi qaldırıb uşaqların artıq yanında olduğunu deyərsən. Onda mən sakitcə gedəcəyim. Buranın mağaza olduğunu soruşsam, işlər qaydasında olsa, cavab verərsən ki, yox, bura mehmanxanadır. Mən liflə aşağı düşənə kimi bir hadisə baş versə, telefonda deyərsən ki, yox, ora düşməmsiniz. Aydındır mı? Aydındır, oğlan gülümsündü. Lab kinodakı kimi aydındır. Roberto, az fərəhlən, bizim həyatımızda kinodan da maraqlı şeylər var. Gonzales xəbərdarlıq etdi. Sonra quru bir halda dedi, hətta kinodan da dəhşətlidir. Oğlanın əlini möhkəm sıxıb nömrədən çıxanda qapının kilidlə bağlandığını razılıqla hiss etdi. Aşağı inən kimi telefonla zəng vurdu. Roberto dəstəyi qaldırdı. Yox, bura mehmanxanadır, deyə o şən səslə təsdiqlədi. Miguel razılıqla dəstəyi asdı. Sonra taksi saxladıb əvvəlcə İst Riverə BMT-nin binasına tərəf getdi. Bir saatdan sonra o artıq mavilərin arasında idi. Olduqca məxfidir. Liter B. Asiya zonasının baş komissarına C-14 regional qrupundan. Göndərilmiş narkotika yükü məhv edilib. Kan ITN yaxınlığındakı baza dağıdılıb. Atışma zamanı dəstənin 4 üzvü öldürülüb. Bizim adamlara heç nə olmuyor. S-14 olduqca məxfidir. Liter V.
Asya zonasının başkomisarına S-37 regional grupundan. Gösterdiğimiz obyektin doğrudan da narkotik maddeler ve kokain satışında iştirakı varmış. Hazır koyulmuş kino kameralar onun cinayetini qeyd almağa imkan yarattı. İş Kanada'nın təhlükəsizlik organlarına verilib. S-37 Reuter agentliyinin məlumatı. Reuter agentliyinin müxbiri Monreal'dan haber verir ki, narkotika ile mübarizə aparan yerli polis bölmesinin reisi 14 il həbs cezasına məhkum edilib. İstintak zamanı onun müsadirə edilmiş həşiş ve kokainin xəlbəti mənimsəyib bacarıqlı işbazlara satdığı aşkar edilib. Olduqca məxbidir, liter V. Asiya zonasının baş komisarına S-33 regional grupundan General Arturo Durazo narkotikanın daşınmasına başçılıq edirmiş. Nümayəndələrimizin Respublikanın prezidenti ilə görüşündən sonra Durazo'nun ölkədən tələsik çıxıb getməsi, prezidentin dəftərxanasından kənara informasiya verilməsinə şübhə yaradır. Durazo'nun axtarışı ilə bağlı iş Interpol'a verilmişdir. Durazo'nun əlaqə saxladığı adamlar aydınlaşdırılır. Onlardan 14-ü artıq həbs edilib. Məncə əməliyyatın sonraki gedişini davam etdirməyi mütləq ərazi təhlükəsizlik orqanlarına vermək lazımdır. S-33 Novi Vreme jurnalı 1984-cü il 23 mart 13-cü nömrə. Interpol uzun müddət Meksika paytaxtının polis rəisi işləmiş General Arturo Durazo'nu axtarır. Bu yaxınlarda onun müavininin çap olunmuş kitabında Durazo'nun xidməti vəzifəsindən özünün varlanması üçün istifadə etdiyi yazılıb. Narkotika alverindən, fahişəxanalıqdan, kontrabandadan aldığı qazanc Durazo'nu ölkənin varlı adamlarından birinə çevirib. Onun 600 milyon dollardan çox pulu var. Durazo'nun Mexikonun şəhər ətrafı qəsəbəsindəki mülkündə vertolyot meydançası, ipodrom və kazino yerləşir. Roma, 26-cı gün. Düpre hirsindən özünə yer tapa bilmirdi. Mehmanxanaya gələndən telefonun yanında sakit oturmağı bacarmır, stulu kənara itəliyib tez-tez ayağa qalxır, otaqda gəzişirdi. Əsəblərini heç cürə cilovlaya bilmirdi. Səhər saat 6-da Kinniçi zəng eləmişdi. Məlumat vermişdi ki, Çentoçeli rayonunda qadın meydi tapılıb. Şarl tezliklə ora getmək istədiyini bildirəndə müstəntiq razılıq verməmişdi. Bir saat sonra Düpreyə tapılan meydin qoca qarı olduğunu demişdilər. Səhər saat 9-a kimi Düpre gözlərini yummamışdı. Kinniçinin aşağıda xidmətçinin yanında oturmuş mühafizəçisi təzə məlumatın olub olmadığını öyrənməkdən ötürü düz 3 dəfə yuxarı qalxmışdı və hamısında da əli boş geri qayıtmışdı. Saat 10-da Şarl aşağı inib mühafizəçinin düz kreslonun yanında mürgülədiyini görmüşdü. Sonra yuxarı qalxıb paltarını soyunmadan çarpayıya uzanmışdı. Həyəcan içində olduğundan yata bilmirdi. Xəyalında dəhşətli mənzərələr canlanırdı. Quldurların əlində olan qadın görürdü. Özünü bu haqda fikirləşməməyə məcbur etsə də, Elenin taleyindən nigarançılığı, başqa bütün fikirlərini üstələyirdi və o, göz qapaqlarının necə yumulub yuxuya getdiyini heç bilmədi də. Şarl yuxudan tam ayılmasa da, kiminsə saçını sığalladığını hiss edirdi. O, bu hərəkətin yalnız Elenə məxsus olduğunu bilirdi. Gözlərini açmadan sakitlik içində nə isə gözləməyə başladı. Lakin yanında kiminsə oturduğunu hiss edib dözə bilmədi. Gözlərini açdı. Çarpayda, onun yanında oturan Elen Deli idi. Oh, sən gəlib çıxmısan, deyə həyəcandan dili dolaşdı. Hə, gəlmişəm. Özü də yarım saatdır ki, buradayam. Onun səsi istehzalı və cingiltili idi. Düpre başını itirmiş kimi çarpayda oturdu. Xanım Deylinin kölgəsi gözü önündən çəkilib getmədi. Region müfəttişi diqqətlə ona baxdı. Harda idin? O sakitcə soruşdu. Yumşaq və isti bir əl onun sifətinə toxundu. Sən çoxmu həyəcanlanırdın? Bağışla, mənim günahım yoxdur. P-11 qrupu izlənildiyimi hiss etdi və Kinniçinin mühafizəçisini vurdular. Niyə görə? Onlar mənə təcili məlumat çatdırmalıydılar. Mühafizəçi isə mənə ilişmiş adam kimi arxamca gəlirdi. Onlar mühafizəçinin Indirizonun adamı olduğunu güman ediblər. Yaxşı ki, hər şey yaxşı qutarıb. Sən özün onlarla getdin? Hə, özüm getdim.
ehtiyatsızlık etmişsen. Tüpri başını bulayıp sert halda dedi ve sonra başını kenara çekti. Elinin elleri havadan asılı kalıp aşağı düştü. Onlar benim qeydiyat nömrəmi dediler. Sen Diperlinin yanındaydın. Sonra onlara məlumatı təcili çatdırmaq lazım idi. Onlar beni mehmanxananın yanında gözləyirdilər. Heyecan keçirdiğini bilirəm, ama iş belə alındı. Beni bağışla Şarl. Elbəttə gerek sənə zəng eləyəydim. Hansı məlumatı çatdırırdılar sənə, deyə o, dəhşətli vəziyyətin ötüb keçdiyinə hələ də inana bilmirdi. İnzerillo ilə bağlı məlumatdır, deyə Elen, Şarl Duprenin necə ağır gün keçirdiyini indi başa düşərək günahkarcasına cavab verdi. Onlar dünən səhər İndrezillo'nun Stefano Bontani ilə danışığına gizli qulaq asa biliblər. Bu adam onun əlaltılarından biridir. Onlar üçlük haqqında söhbət edilmişlər. Qara qılıncların Mərkəzi Kəşfiyyat İdarəsi təchiz edilmiş. Pentagonun isə həqiqətən narkotika ilə dolu böyük ambarları var. Bunlar New York, Kentucky və Colorado ştatlarında yerləşir. Bu hələ başlıca məsələ deyil. P11 qrupu vəziyyəti təhlil edib düzgün olaraq İndrizerillo, Bontade və Diperlinin bütün ailələri məlumatlandırmadan riskə yol verdiklərini müəyyənləşdirib. Deməli, başqa ailələrdən olan rəqiblər bunu bilib qisas almağa başlayacaqlar. Daha doğrusu, İndrizerillonun onların başı üstündən iş görməyi haqqında dəqiq və təsdiqlənmiş məlumatı alanda buna şübhəsiz ki, sevinməyəcəklər. Belə işi hətta xaçatasına da bağışlamırlar. Bunun nə demək olduğunu bilirsənmi? Dupre başını buladı. Heç bir söz demədən əlini uzadıb elini özünə tərəf çəkdi. Elə həyəcanlanmışdım ki, qorxurdum ki, səni bir də heç zaman görməyim. Elin xoşbəxtliklə gülümsündü. Arxadan onun çiynini qucaqladı. Biz həmişə bir yerdə olacağıq, Şarl, həmişə. Mən ancaq səninlə olacağam. Qəfil telefon zəngi onları səksəndirdi. Şarl telefona yaxınlaşdı. Bəli, bəli, cənab müstəntiq. Kinniçidir, deyə elinə baxdı. Bəli, hər şey qaydasındadır, narahat olmayın. Nə? Başa düşürəm. Heç bir şey etmək olmaz. Bəli, başa düşürəm. Amma yenə, nə vaxt? Yaxşı, sizi gözləyirəm. O dəstəyi astı. İndi o bura gələcək. Xidmətçi səni mehmanxananın vestibülündə görüb və həmin anda da polisə zəng edib. Bax, görürsənmi, Kinniçi sənin yanında olduğumu bilib. O bura niyə gəlir? Elin saçını düzəldib işgüzarlıqla soruşdu. Diperini girov götürüblər. Onun vəkili deyib ki, kimisə həbsə almaqdansa, üçlüyün vasitəçisinin dediklərini bir daha yoxlamaq lazımdır. Onlarda Diperini nüfuzdan salan heç bir sübut yoxdur. Magnitofon yazısını özündə saxlayırsan mı? Əlbəttə, əməliyyatdakı iştirakımızı hamıya deyə bilməzdik ki, onda o yenə sudan quru çıxardı və heç nə də edə bilməzdik. Mümkündür, deyə Elin ona baxdı. Mümkündür, Şarl. Sənə dediklərimi unutmusan mı? Diperli ilə İndrezillo başqa ailələrin razılığı olmadan iş görmüşlər. Bu isə o deməkdir ki, deyə Elin düz onun gözünün içinə baxdı. Mən gör necə axmağam. Əlbəttə, bu haqda Kinniçiyə demək lazımdır. Rəqiblər Diperlinin onları aldatdığını biləndən sonra onu ayağa verməyə razı olacaqlar, deyə Şarl yaxınlaşıb Elinin yanında eləşdi. Səninlə birgə olmağıma necə də sevinirəm. Mənə elə gəlir ki, yalnız bu gecə ömrümdə ilk dəfə qorxmuşam. O gülümsündü. Söz verirəm ki, bir də yoxa çıxmayacağam. Yoxa çıxsam, hər ehtimala qarşı səni xəbərdar edəcəyəm. Hə, buna inanıram. Onlar sustular. Daha nə öyrənə bilmisən? Vogelveydin qrupunu İndrezillonun adamları aradan götürüb. Bizim təşkilatda onların adamı var. Həmin adamın kimliyini görünür, yalnız xaç atası bilir. Onu da deyim ki, onun adamları səni Dubovnikdə gözləyirlərmiş. Belə ki, o səni artıq xaç oğulluğuna götürüb. Təsəvvür edirsənmi, onun sənin haqqında danışmağını öz qulağımla eşitdim. Bununla fəxr edə bilərsən. Haqqında dediyi sözlər olduqca gözəl idi. Bundan başqa o bank sahibini və üçlüyü sənin qrupunu tora saldığını bilir. Artıq bilir, belə tezliklə, Dupre təəccüblə elinə baxdı və yumruğunu hirslə Adiala vurdu. O adamın kim olduğunu bilsəydim, məlumatı olduqca tez çatdırıblar. Olduqca tez. Onlar hətta Luigi'nin də öldürüldüyünü bilirlər. Deyim ki, Luigi'ni Indrezullo'nun əmri ilə öldürüblər.
Eybi yox, Şarl dişini dolağına sıxdı. Mən də bu canaba bir quyu qazaram. Özü də eləsini qazaram ki, məni uzun müddət yadından çıxarmaz. Sizin başınıza 30 min dollar pul ayrılıb. Onlar bu işdən ötürü profesional Dershowitz'i icariyə götürüblər. Bu familiya sənə tanış gəlirmi? Alan Dershowitz, Şarl gülümsündü. Əlbəttə ki, tanıyıram. Yüksək vəzifəli profesionaldır. Bu əclaf çox adamın ölümünə bahis olub. Köməkçiləri onun gücünü əlaqələndirib, lazımı hədəfi izləyib təqib etməkdə köməklik göstərsələr də, əsas işi onun özü aparır. Bu vaxt qapı döyüldü. Bu kinniçidir, Dupri ayağa qalxıb inamla bildirdi. Gəlin içəri. New York, 26-cı gün. Asiya şöbəsinin işi xüsusi nəzarətə götürülmüşdü. Otaqların hər üçü mühasirəyə alınmışdı. Qəbul yerindən bu otaqlara açılan yeganə qapı güclü müşahidə altında idi. Əməkdaşlardan hər ikisi daima qəbul otağında növbə çəkirdilər. Amma hələlik bölmədən çölə heç kim çıxmamışdı. Orada işləyənlərin dördü də, Salduen də, Uekold, Alameda və Junzi təcrübəli agent olduqlarından artıq suallar vermirdilər. Dördü də yaxşı başa düşürdü. Əgər onları burada belə saxlayırlarsa, deməli nə isə qeyri-adi bir iş var. Onların arasında ən cavanı sayılan Alameda'nın hərdən deyinməyinə baxmayaraq, işlər bütövlükdə sakit gedirdi. Hər iki saatdan bir bölməyə telegramlar, məlumatlar çatdırılırdı. Onları komissarın lalkar köməkçisi gətirirdi. Komissarın köməkçisinin hər şübhədən kənar olduğunu deməyinə baxmayaraq, Miguel onu da müşahidəyə götürməyi xahiş etmişdi. Gonzalesin təklifi ilə daha iki əməkdaş da küçədən pəncərəni izləyirdilər. Miguel pəncərədən xüsusi işarənin verilə biləcəyindən ehtiyatlanırdı. Hətta şöbədə yandırılıb çölə atılmış hər hansı bir şeyin külünü də əməkdaşlar biri həmişə yoxluyurdu. Hər iş səylə görülürdü. Səhərə kimi başının ağrısından yata bilməyən Miguel yalnız saat 5-də yuxuya getdi. Səhər saat 10-da yuxudan duran kimi birinci olaraq Roberto'ya zəng vurdu. Kardinasın şən səsi hər şeyin qaydada olduğundan xəbər verirdi. Sonra Roberto'dan komissarın hər saatdan bir zəng vurduğunu da öyrəndi. Miguel rahatlıqla səhər yeməyinə getdi. Qaydanda komissarla görüşdü. Komissar özü şəxsən işlərin necə getdiyini yoxlamağı qərara almışdı. Doğrusu, heç bir gözlənilməz hadisə baş vermədi. Bu son iki gün ərzində Asiya şöbəsinin olduğu yerə cəmisi üç adam gəlmişdi. Gələnlərdən biri BMT baş katibinin mabini, Brian Urquhart, ikincisi dünən gecə son məlumat almış baş komissar və üçüncüsü onun mavini idi. Cənab Urquhart, Cənub Şərqi Asiyaya aid olan sonuncu məlumatı öyrənməkdən ötürü gəlmişdi. Baş komissarı isə hansısa təcili məlumat maraqlandırırdı. Komissarın köməkçisi həmişə buraya gəlib gedirdi. Bundan başqa, Salduendenin 26 yaşlı oğlu da atasına baş çəkirdi. Salduendenin mədəsi yara olduğundan oğlu ona ev xörəyi gətirirdi. Əlbəttə ki, oğlanı atasının yanına buraxmırdılar. Bağlamanı isə diqqətlə yoxlayıb, sonra Salduendeyə çatdırırdılar. Ümumiyyətlə, hər şeyi öz qaydasında edirdilər. Gonzales vəziyyəti danışdıqca komissar razılıqla başını tərpədirdi. Miguel binaya Asiya şöbəsi əməkdaşlarının işini izləyən qurğu qoyulmasını təkid etsə də, komissar etirazını bildirir. Mavilərin təhlükəsizlik şöbəsinin buna heç vaxt razılaşmayacağını deyirdi. Miguel təklifin mənasız olduğunu başa düşsə də, vicdanı qarşısında təmiz olmaqdan ötürü bunu edirdi. Qəlbinin dərinliyində bu dörd adamdan birinin əlaqəyə girmək istədiyinə inanırdı və şübhə də etmirdi ki, satqının hər hansı məlumatı çatdıracağına imkan yaratmayıb onu ələ keçirəcəkdi. Kardanesa sonuncu dəfə nə vaxt zəng vurmuşsunuz? Komissar birdən Roberto'nu xatırladı. Bir saat əvvəl, şəxsən özüm onunla danışdım. Hər şey qaydasındadırmı? Əlbəttə, biz onunla şərtləşmişik ki, hər hansı bir təhlükə hiss edən kimi xüsusi cümlələr işlətsin. Ona bir də zəng vurun, deyə komissar narazı halda saatına baxdı. Hə, əməkdaşlarımı yedirtməyi də unutmayın və ən nəhayəti onlar birinin əclaflığına görə günahkar deyillər. Gonzales yorğunluqla başını tərpədib, telefonu özünə tərəf çəkdi və tələsmədən nömrəni yığdı. Telefon məşğul idi, bu Gonzalesi bərk təəccübləndirdi.
He, ne olup? Komiser başını kaldırdı. Niye cevap vermir? Meşguldur. Gonzales sakitçe mızıldandı. Ona telefonu meşgul etmemeye hakkında bir söz demiştiniz mi? Diye komiser telefona yakınlaştı. Verin bura. Komiser nömrəni yığıb kəsik siqnallar eşitdikdə dişini dodağına sıxdı. Qaşqabağını töküb başqa nömrə yığdı. Yəqin qonşu nömrəyə zəng vurur deyə Miguel düşündü. Alo, Tom, orada nə hadisə baş verib? Yox, Roberto'nun telefonu məşğuldur. Təcili olaraq yoxlayın. Telefonda gözləyirəm. Hə? Heç nə eşitmirsiniz? Yenə də yoxlayın. Komissar dəstəyi əlində tutmuşdu və birdən Miguel qəribə, anlaşılmaz hisslərin getdikcə onu bürüdüyünü hiss etdi. Otağa çökmüş sakitlikdə divar saatının çıqqıldısı eşidilirdi. Bəli, eşidirəm, deyə komissar üzünü çevirdi və Miguel onun sifətinin ifadəsini görə bilmədi. Lazım deyil. Komissar qəfildən səsini dəyişmiş halda dedi. Elə oradan danışın. O Miguelə tərəf döndü. Roberto öldürülüb. Ola bilməz. Bu Miguelin deyə bildiyi yeganə söz oldu. Təcili maşın verim, deyə komissar mikrofona qışqırdı. Sonra Miguelə geyinin deyib tez otaqdan çıxdı. Gonzales cəld pencəyini geyinməyə başladı. Maşına əyləşəndə Gonzales azı 1000 dəfə öz-özündən soruşmuşdu. Bu necə oldu axı? Və bu suala heç bir cavab tapa bilmədi. Carter mehmanxanasına olduqca tez gəldilər. Qapının yanında artıq 2 polis maşını və bir neçə qəzet işçisi vardı. New York Times'ın binası buradan bir neçə addım aralda yerləşirdi. Komissar narazı halda qaşqabağını tökdü. Onlar hardan bunu biliblər? Bu vaxt pencəyi düymələnmiş, dolu bədənli, enli kürəkli bir oğlan onların yanına qaçıb gəldi. Sındırılmış burnu və üzünün kobud əlamətləri onun keçmiş boksçu olduğunu göstərirdi. Mən sizi gözləyirdim, cənab komissar. Polisin baş verən hadisədən hələ xəbəri yoxdur. Tom, bəs bu polis maşınları hardan peyda olub? Hə, aşağıda, barda dava düşünmüş. Ona görə də polis çağırıblar. Deyirlər ki, həmin davada Kennedy'nin oğlu Robert iştirak edib. O narkomandır. Qəzetçilər də hadisəni eşidib qaçıb gəliblər. Onlar heç kimin gözünə görünmədən liftə minib, Miguelin nömrəsi yerləşən mərtəbəyə qalxdılar. Bu nömrəni Miguel dünən tərk etmişdi. Uzun dəhlizi keçib qapının yanında dayandılar. Açın qapını, komissar əmr edir. Sonra qapını döyür və qapı açılır. Otaqda daha 2 əməkdaş da var. Bunlar Interpolun nümayəndələridir, Tom sakitcə bildirir. Komissar onlarla salamlaşanda Gonzales otağa keçir. Roberto pəncərənin düz yanında, döşəmədə yeri uzadılıb. Güllə ürəyinin başına dəydiyindən köynəyində böyük qırmızı ləkə görünür. Gonzales qəribə uzaq görənliklə düşünür. Onun yerinə mən olmalıydım. O gülləni də mənə atmalıydılar və sanki duman içində Interpol nümayəndəsinin ehtiyatlı səsini eşidir. Güman ki, gülləni pəncərədən atıblar. Oğlan pəncərəyə yaxınlaşıb və əlbəttə gülləni onun bədənindən çıxartmaq lazımdır, amma görünür gülləni snayper tüfəngindən atıblar. Komissar pəncərəyə baxır və sonra köməkçisinə müraciət edir. Tom, maşınımda 2 adam var. Onları götürüb gedin, o binanı yoxlayın, özü də tez gedin, polis gələnə kimi. Sonra Miguelə üzünü tutdu. Gonzales, şöbəyə qaydın və orada nə hadisə baş verdiyini aydınlaşdırmağa çalışın. Miguel başını buluyub bir daha güllələnmiş cəsədə baxıb otaqdan çıxır. Ölünün dodaqlarında qəribə təbəssüm görür. 19 yaşım var deyə Miguel Roberto'nun dünənki sözlərini və təbəssümünü xatırlayıb düşünür. Hər şey lap kinodakı kimidir. Maşına oturanda gərginlikdən dişlərini bir-birinə möhkəm sıxdığına görə yanağının bərk ağrıdığını hiss edir. Şöbəyə gələn kimi Gonzales öz otağına qalxır. Binanı mühasirəyə alanların hamısını, hətta küçədə dayananları da bir yerə toplayıb hamıya fikirləşməyi, məlumatın hansı yolla şöbədən kənara çıxdığı barədə düşünməyi tapşırır. Hansı yolla məlumat kənara çıxıb? Gonzales yarım saat da əlavə vaxt ayırıb, lal kar kişinin bugün səhər kiminləsə görüşüb görüşmədiyini öyrənməyə cəhd edir və məyusluqla qocanın bugün binadan heç yerə çıxmadığını müəyyənləşdirir. Bir saatdan sonra komissar gəlib çıxır. Əməkdaşların bir neçəsini buraxıb, qalanlarına istirahət təklif edəndən sonra təmiz kağız vərəqləri götürüb Gonzalesin qarşısında əyləşir. Hə, nə qərara gəldiniz? Hələlik müəyyən bir qərara gəlməmişik. Əlbəttə ki, hələlik, deyə komissar kağızda dairə çəkdi. Amma bir neçə saatdan sonra siz məndən, yaxud da Allah bilir ki, cənab Urquhartdan şübhələnəcəksiniz.
Yox, şübhələnmərəm, Miguel tutqun halda cavab verdi. Bilirsən mi nəyə görə? Axı biz də şöbəyə girib çıxırdıq. Amma siz əsl Miguel Gonzalesin burada, bizim bu binada əyləşdiyini, Roberto Candenasın saxta adla Carter'de də olduğunu bilirdiniz. Deməli, sizi siyahıdan çıxarırıq. Doğrudur. Və yenə şübhəli qalan bu dörd nəfərdir. Onların hamısına nifrət edirəm. Dördünə də. Yox, Gonzales, nahaq belə deyirsən. Komissar yorğun halda dedi. Onlardan üçü saf və vicdanlıdır. Bilirəm, amma daha bu haqda düşünmürəm. Bu it oğlu yenə bizi aldatdı. Mən öz canıma belə heyfslənməzdim. Tək onun kimliyini öyrənə biləydim. Bunu necə edəsən, düzünü desəm, artıq bu adamın heç kimi yaxına buraxmadan məlumatı xəyalən lazımı ünvana çatdırdığına inanmağa başlamışam. Beynimə qeyri-adi fikirlər gəlir. Ortada isə konkret bir şey görünür. Onlar gecə saat 2-yə qədər oturdular. Min cürə fikri götür-qoy edib bir qərara gələ bilmədilər. İşıq ucu görünmürdü. Rəqib olduqca ağıllı idi, bu isə profesionalları xüsusilə əsəbləşdirirdi. Gecə saat 2-də polisdən məlumat alındı. Meydi yarandan sonra məlum olmuşdu ki, Robertonu öldürən güllə F-175 mm-li fransız snayper tüfəngindən atılıb. Elə bu cürə də iki güllə də Luigi-yə atılmışdı. Bəli, su eyni yerdən bulanırdı. Doğrudur, Luigi-yə atılan güllələrdən fərqli olaraq avtomatik mağazası olmayan bu tüfəngin tez atıcılığı təəccüb doğururdu. Gülləni profesional adamın atdığı aydın idi. Komissar həmin anda FTB ilə əlaqə yaradıb tezliklə gülləni atan adamın mafiyanın ələ keçirdiyi Alan Dershowitz olduğunu öyrəndi. FTB artıq üçüncü il idi ki, onu axtarırdı. Bir neçə dövlətdə Alan Dershowitz'i tapmaqdan ötürü Interpol'a müraciət etmişdi, lakin Dershowitz ələ keçmirdi. Səhər saat 6-da şöbədən daxili pultla növbətçinin səsi eşidildi. Bu, Junzi idi. O, komissardan bəzi məlumatları dəqiqləşdirməyi xahiş edirdi. Məlumatları dəqiqləşdirəndən sonra yenə işə başladı. Hər şey sakit gedirdi. Səhər saat 7-də komissarın özü şöbə ilə əlaqə yaradıb, növbətçidən Gonzales haqqında məlumatı kimin qəbul etdiyini aydınlaşdırmağı xahiş etdi. Çinli növbətçi jurnalı yoxlayıb məlumatı özünün qəbul etdiyini qısaca bildirdi. Komissar təşəkkür edib pultu bağladı. Beləliklə onlar gecəni yata bilmədilər. Konkret olaraq heç nə fikirləşmədilər. Roma, 27-ci gün. Səhər tezdən Ədliyyə Sarayına gəlib bir saata qədər qapıda dayanan Dupri acıqlı halda pillələrlə yuxarı qalxdı. Kinniçi görüşü üçün başqa yer də seçə bilərdi. Region müfəttişinin Ədliyyə Sarayında görünməyi heç də yaxşı deyildi. Belə hərəkət müəyyən riskə getməyə bərabər idi. Kinniçi Sicilya mafiyasının daha nüfuzlu atalarından birini dəvət etməyə söz vermişdi. Diperli ilə olan magnetofon yazısı isə əvvəlki kimi Dupre-də idi. Mafiyozları inandırmaq lazım idi ki, Diperli Indrezillo'nun razılığı ilə başqa ailələri aldadırmış. Bu yazı mütləq lazım idi. Dupre birdən Salvatore Indrezuno'nun bu magnetofon yazısına nə qədər çox pul verməyə hazır olduğunu fikirləşdi. Hirsi yavaş-yavaş soyuyurdu. Luigi'nin qatilindən qisas alıb məqsədinə çatmaqdan ötürü o, hələ 10 gündə Ədliyyə Sarayına gəlib getməyə razı idi. Müstəntiqin otağında artıq onu gözləyirdilər. Kinniçi gəlib gülümsünüb onun əlini sıxdı. Yol yoldaşınız necədir? Onu yenə tək qoymaqdan qorxmursunuz ki? Ona xəbərdarlıq etmişəm ki, mehmanxanadan çölə çıxmasın. Yəni sizi eşidəcək, deyə Kinniçi dünən axşam mehmanxanaya gəlib, xanım Deyli ilə tanış olandan sonra onun gözəlliyinə və ağlına heyran qalmışdı. Elində də atası yaşında olan bu müstəntiqə qarşı böyük hörmət hissi yaranmışdı. Eh, bu qadınlar, qadınlar, deyə Kinniçi ah çəkdi. Əgər onlar həmişə bizə qulaq atsaydılar, amma o əlini yellədi, o dövran getdi. Dupre itiraz etmədi. Onlar stol arxasında əyləşdilər. Və Kinniçi balaca televizoru açıb son xəbərlərə qulaq asmağı təklif etdi. Hökumət yenə istifa verdiyindən siyasi şərhçiləri ancaq bir sual maraqlandırırdı. Yeni hökumətə hansı partiyalar daxil olacaq və kim başçılıq edəcək? Xristiyan demokratlar, respublikaçılar yoxsa sosialistlər? Hər ehtimala qarşı prezidentin təbəssümündən başa düşmək olardı ki, bu sual hələlik həllini tapmayıb. Kinniçi narazı halda fısıldadı.
kapı döyüldü ve mühafizəçi içeri girdi. Cənab müstəntiq, Don Mikeli sizin yanınıza gəlib ki, necə tez televizoru söndürdü. Çağır içeri. Katibəniz haradadır, Charles soruşdu. Özüm göndərmişəm gedib, yalnız üçümüz olacağıq. Mən qonağımızdan vəkilsiz gəlməyi xahiş etmişəm. Qapı azca açıldı və müstəntiq yaltaqlılıqla əyilib onu saxladı. 60 yaşında bir kişi tələsmədən inamla otağa girdi. Sifətinin zirəkliyi, qara gözləri və irəli çıxmış çənəsi başqalarının diqqətini özünə cəlb edirdi. Orta boyu olan bu kişi tünd göy kostyum giymişdi. Charles onun azacıq axsadığını gördü. O dəvət gözləmədən müstəntiqə başını tərpədib stula əyləşdi. Kinniçidə oturdu. Charles pəncərəyə tərəf getdi. Ora getmə, qəfildən xırıltılı səs eşidildi. Dupre geri döndü. Burada otur ki, səni görə bilim, deyə qoca mehribanlıqla ona baxdı. Səsində möhkəmlik hiss olunurdu. Charles Kinniçiyə baxdı. Kinniçi anlaşılmazlıqla çiynini çəkdi və Dupre deyilənə əməl etməyə qərar aldı. Stul götürüb Kinniçinin sol tərəfində əyləşdi. Məni sən mi çağırmışsan, Rocco? Səni eşidirəm, xəbərdarlıq edirəm ki, heç bir sual verməyin, yoxsa vəkilimi bura çağırmağı tələb edəcəyəm. Şəxsi söhbətə gəlməyimi xahiş etmişsən, mən də gəlmişəm. Səni çoxdandır ki, görmürdüm. Deyirlər ki, Falcone ilə birgə yenə bir şey fikirləşmişsiniz. Ay, vay, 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 özü də həm yerlimsən, Siciliyalısan. Kinniçi azacıq üzrxahlıqla gülümsündü. Don Mikeli, sizin şikayətlənməyiniz nahaqdır. Sizi ki, narahat etməmişəm. Sən çefalını unutmuşsan, əgər yaddaşın məni aldatmırsa, sən orada üç adamı həbs etdin. Axı onların hamısı ailə başçılarına tay ola bilən yaxşı uşaqlar idi. Bəs Nakatada səsküylə gəlib adamları güllələdin. Axırda iki ailəni atasız qoydun. Bu yaxşı iş deyil. Qoca qəfildən gözlərini elə ağartdı ki və Dupre'nin ona qarşı hədsiz nifrətini hiss edib səksəndi. Bir də təkrar etdi. Yaxşı iş deyil. Müstəntiq Dupre'yə baxdı. Don Mikeli, bu mənim işimdir və onları öldürmək əmrini də verməmişdim. Onlar polisi öldürdüyünə görə jandarmalar atəş açmağa məcbur olmuşlar. Mən o zaman buna çox təəssüflənmişdim. Təəssüflənmişdin, qoca xırıldadı. Təəssüflənmişdin. Yaxşı, nə olar ki, biz sakit adamlarıq və sizin işlərinizdən çətin başımız çıxsın. İndi məni nəyə çağırmışsan? Don Mikeli, siz gərək ki, Di Perrini tanıyırsınız. Sizcə o necə adamdır? Qoca laqeydliklə müstəntiqə baxdı. Yoxsa buna görə məni bura çağırmışsan? Necə adamdır? Sən məndən yaxşı bilərsən, yaxşı insandır. Özü üçün alma satır, gavalı satır, armud satır. Heç kimə də pisliyi dəymir. O niyə görə sənə lazımdır? Xəbərdarlığımı etmişəm. Mənə heç bir sual verilməməlidir. Əşi, yox, Don Mikeli. Sizi məcbur etmirəm. İstəmirsinizsə danışmayın. Sadəcə olaraq onun narkotika ilə məşğul olduğunu eşitmişik. Buna görə də sizdən soruşmağı lazım bildik. Qoca narkotika haqqında heç soruşmadı da. Üzündəki laqeydlik ifadəsini sanki əl ilə götürdülər. Hər cür ehtiyatı unudub acıqla xırıldadı. Giovannini mi deyirsən? O it küçüyünü mü deyirsən? Yox, onun buna cəsarəti çatmaz. Onu yaxşı tanıyıram. Onun hobbisi meyvə, tərəvəz satmaqdır. Ondan nahaq şübhələnirsən. Siz nə danışırsınız? Müstəntiq Dupre'yə göz vurdu. Yox, ondan şübhələnmirəm. Bizdə Di Perrinin qara qılıncılar üçlüyünün vasitəçisi ilə söhbətinin lent yazısı var və oradakı söhbətdə 150 kilogram narkotikanın olduğundan danışılır. Yalan deyirsən, qoca inamla dedi. Giovanni bu yola getməz. O narkotika ilə məşğul olmur. Lent yazısına qulaq asmaq istəyirsinizmi? Müstəntiq cavab əvəzinə qocadan soruşdu. Qoca susurdu. O nəysə bir tələ qurulduğunu hiss edirdi. Mən niyə görə qulaq asmalıyam? Elə sadəcə qulaq asın. Qulaq asın və mənim yalan danışmadığıma inanın. Başlayaq mı? Qoca susurdu. Kinnici başı ilə işarə etdi. Dupre əvvəlcədən hazırlanmış magnitofonu gətirib kaseti qoydu. Əvvəl xışıltı, sonra isə Di Perrinin səsi eşidildi. Charles ilk dəqiqədən qocanın özünü necə aparmağına diqqət edirdi. Di Perrinin səsini eşidən kimi Don Mikeli sağ əlini stolun küncünə qoydu. Cıngırını da çıxarmadan axıra dək belə oturdu. Yalnız sıxılmış barmaqlarının titrəyişi onun hansı vəziyyətə düşdüyünü bildirirdi. Qoca hələ də əli ilə stolun kənarını sıxırdı. Di Perri indi hardadır?
koca güçle soruşdu. Biz onu azad etmişik. Vəkil bunun hələ sübut olunmadığını deyir. Koca qəfildən əlini stolun küncündən çəkib gülümsündü. Hiləgər, hiləgər, Rocco, bizə kömək mi etmək istəyirsən? Doğrusu səndən gözləməzdim. Yox, Don Mikeli, sadəcə olaraq aydınlaşdırmaq istəyirəm ki, görüm Diperi narkotika sata bilərmi? Siz isə bunun mümkün olmadığını deyirsiniz. Mən də elə fikirləşirdim, amma görürsünüzmü? Ondan başqa bu işə Indrezunlonun özünün razılıq verdiyini deyirlər və Bontadi də həmçinin. Qoca ağzını açıb dərindən nəfəs aldı, sonra yenə yumdu. Dupri onun iflic olacağından qorxdu. Rocco, əgər yalan deyirsənsə, qoca hədələyici bir səslə dedi. Əgər yalan deyirsənsə, Dupri Salvatore Indrezillonun göstərişi ilə hərəkət edirmiş. Budur, vasitəçinin istintak protokoluna baxa bilərsiniz. Müstəntiq iyrənirmiş kimi bir neçə kağız vərəqi stolun üstünə həm söhbətinin qarşısına attı. Oxuya bilərsiniz. Qoca əlləri əsə-əsə eynəyini çıxarıb gözünə taxdı, kağız vərəqlərini götürüb oxumağa başladı. Dupri onun əllərinə baxırdı. Qocanın iri, damarları şişmiş əlləri, mafiya ailələri başçılarından və ya qadir milyonerlərdən birini yox, mafiyanın taçsız şahını, daha çox da kəndlini və fermeri xatırladırdı. Şarl Don Mikelinin iki mühafizəçisinin qapı arasında dayandığını bilmirdi. Küçədə isə onları mafiyanın iki maşın silahlı adamı gözləyirdi və o vəkilin səhər tezdən ədliyyə sarayına hazır dayandığını da bilmirdi. Don Mikeli hər cür ehtiyat tədbiri hazırlasa da belə yeniliyi açıqca gözləmirdi. Qocanın əlləri titrəməyə başladı və o kağızları yavaşca stolun üstünə qoydu. Sonra kağızları səliqə ilə püküb Kinniçiyə uzatdı. Götür. Müstəntiq kağızları stolun yeşiyinə qoydu. Hə, necədir? Diperdi narkotika ilə məşğul ola bilər, yoxsa yox? Necə fikirləşirsiniz, Don Mikeli? Mafiya sahibi acıqlı halda qaşqabağını tökdü. Mən həmişə deyirdim ki, bu uşağa inanmaq olmaz, amma Rosario qulaq asmadı mənə. Hə, Rocco, mənə çox pis xəbər verdin, amma hər halda bunu eşitməyimə görə məmnunam. Deyəcəyin elə bu idi mi? Demək olar ki, hə, bundan başqa məlumun olsun ki, Maddalendə yoxlama aparılır. Əgər kimsə yükü aradan çıxarmaq fikrinə düşsə, ən yaxşısı qoy bunu etməsin, artıq gecdir. Rocco, sən pis müstəntiqsən deyə qoca eynəyini çıxarıb diqqətlə Kenniçiyə baxdı. Sirri istintaqa verirsən, amma nədən ötürü belə etdiyini başa düşürəm. Hər necə olsa da səni xatırlayacağam. Qocanın sözlərində gizli hədə qorxu hiss olunurdu. Don Mikeli ayağa qalxdı. Başı ilə vidalaşıb qapıya tərəf getdi. Qapının yanında geri dönüb soruşdu. Bəlkə də pis müstəntiq deyilsən, çoxları gərək səndən öyrənsin. Sonra çölə çıxıb qapını örtdü. Kabinetdə uzun sürməyən sakitlik yarandı. Əsil tipdir deyə Dupri başını buladı. Çox kinolardakı kimidir. Bizdə belələri çoxdur. Müstəntiq qaşqabaqlı halda bağlı qapıya baxdı. Lap çoxdur. Görürsənmi, qoca Indrezillonun ünvanına pis bir söz demədi. Elədir. Onun sələfi Di Maggio haqqında eşitmisinizmi? Rosario Di Maggio mu deyirsiniz? Hətta onu görmüşəm də. Lap yaxşı. O bir neçə il əvvəl bütün işləri qohumuna təhvil verib. Bunu bilirəm, amma əvvəllər Indrezillonu yaşlı adam hesab edirdim. Doğrusu, onun cəmi 33 yaşı olduğunu biləndə bərk təəccübləndim. Müstəntiq fikirli halda ona baxdı. Sonra nə haqdasa düşünüb dedi. Əgər Don Mikelinin davranışını düzgün başa düşmüşəmsə, onda məncə Indrezillo yaşlı adam deyil. Sizcə onun Indrezilloya əl qaldırmağa cəsarəti çatarmı? Özünün çətin ki cəsarəti çatsın, amma o Amerikalılarla sıx əlaqədədir. Onlar isə zarafat etməyəcəklər. Hətta Indrezillonun da qanunu pozmağa ixtiyarı yoxdur. Bura gətirilmiş narkotikanın hər kiloqramı 1000 dollara bərabərdir. Hazırlanandan sonra qiyməti 20-25 min dollara qalxır. Buradakı mafiya narkotikanı bu qiymətə Amerikalılara satır. Onlar da öz növbəsində aldıqları maddədən 220-250 min dollar qazanır. Belə yüksək məbləğə görə onlar istənilən rəqibi aradan götürərlər. Oyunun qaydalarını pozmağa heç kimin ixtiyarı çatmır. Deməli, Indrezillonun ömrünə az qalıb. Əgər Indrezillo bu məlumatını rəqiblərə çatdırdığınızı bilsə necə, Dupri qəfildən soruşdu. Müstəntiq kədərlə gülümsündü. Belə halda mənim də çox yaşamağım sual altında qalar. 27-ci gün
Amerika Birleşmiş Ştatları Müdafiye Nazirliyinin Kəşfiyyat İdarəsi Rəisinin Kabineti. İştirak edirlər. Amerika Birleşmiş Ştatları Dövlət Katibinin Muavini William Clark. Amerika Birleşmiş Ştatları Müdafiye Nazirliyi Kəşfiyyat İdarəsinin Rəisi General Leytenant Daniel Graham. Fövqəladə Ehtiyatların Milli Proqramının Direktoru Richard Corder. Fort Collins'deki Gizli Laboratoriyanın Direktoru Lewis Bess. İclasın stenoqramnasından. Clark, Cənab Graham, jurnalistlər Pentagonun New York'da, Colorado'da, Kentucky'də gizli laboratoriyalarının olduğunu hardan öyrəniblər? Məlumatı necə əldə ediblər? Graham, biz bütün variantları yoxlamışıq. Məlumat ambarlardan kənara verilə bilməz. CIC şöbəsi bu qənaətdədir ki, məlumatın kənara verilməsində günahkar Interpol əməkdaşları və BMT-nin ixtisaslanmış təşkilatlarıdır. Onlar bəzi tədarükçülərimizin qarşısını kəsə biliblər. Clark, öz ehtiyatlarımızla kifayətlənə bilməzdikmi? Corder, bundan ötürü hər şey etdik, lakin bilirsiniz ki, bizə olduqca çoxlu narkotika lazım idi. Plantasiyalarımızdan isə ilk vaxtlar bu miqdarda narkotika götürə bilməzdik. Clark, bəs işdir, birdən yenə bu miqdarda narkotika tələb edilsə necə, deməli, yenə xaricə göz tikməli olacağı? Bes, yox. Çətin şəraitin yaranacağı halda böyük bir ərazidə narkotika yetişdirmək üçün ambarlarda çoxlu toxumluq saxlayırıq və hər cürə tədbirlər də görürük. Clark, toxum mühafizə olunurmu? Graham, bəli. CIC-nin xüsusi bölməsi toxumu mühafizə edir. Bundan başqa biz Mərkəzi Kəşfiyyat İdarəsi və MTA ilə əlaqə yaratmışıq. Clark, diqqətinizi bir məsələyə yönəltmək istəyirəm ki, biz buraya ambarlarımızın və laboratoriyalarımızın mövcudluğu faktının kənara verilməyini müzakirə etmək üçün toplaşmışıq. Bildiyiniz kimi, böhtan şəraitində və rəqibin nüvə zərbəsi vurduğu halda ölkəmizin böyük bir ərazisi nüvə silahı ilə dağıdıla bilər. İndi başlıca vəzifə sağ qalanların və orada yaşayanların taleyini təhlükədən qurtarmaq üçün ciddi tədbirlər görməkdir. Corder, hazırda ambarlarımızda olan tonlarla opiumdan qısa müddətdə morfi hazırlamaq olar. İndi ehtiyatlarımızda bu dərmandan həddindən artıq çoxdur. Clark, məgər nüvə zərbəsi ilə dağılacaq ərazi çox böyük olacaq? Corder, hesablamışıq ki, nüvə zərbəsi ərazimizin 30%-ni, şəhərlərimizin isə 60-70% sahəsini əhatə edəcək. Clark, bəs hərbi ambarlarımızın ehtiyatının tükəndiyi halda hansı tədbiri görmək fikrindəsiz? 5. Fövqəladə vəziyyət və uzun sürən böhran şəraitində laboratoriyalarımızda saxlanılan toxumu tibbi məqsədlərdən istifadə etməyə hazırlamaq fikrindəyik və biz hətta bəzi əraziyə onu səpməyi planlaşdırırıq. Clark, deməli, ərazimizin nüvə təhlükəsinə məruz qaldığı şəraitdə biz qətiyyətlə ambarlarımıza və laboratoriyalarımıza ümid edə bilərik. Sizi düzgünmü başa düşmüşəm? Corder, bəli, elədir. Böhran və nüvə müharibəsi şəraitində nəzərdə tutulmuş proqram əsasında hərəkət etməyə hazırıq. Clark, cənablar, xatırlatmaq istəyirəm ki, prezident proqramımıza xüsusilə böyük əhəmiyyət verir. Cənab Graham, bu proqramın təminatı sizin gücünüzdən asılıdır. Graham, təhlükəsizlikdən ötürü bütün tədbirləri görürük, amma təəssüflər olsun ki, hökumətə aid olmayan təşkilatlara və Konqresin komissiyasına nəzarət edə bilmirik. Çox ehtimal ki, onlar bu işin təqiq olunmasından ötürü məlumat çap etməyə hazırlaşırlar. Corder, ambarlar haqqında hər hansı məlumatın dərc edilməyi nəinki arzu olunmazdır, eyni zamanda ağılsızlıqdır. Graham, ona görə də ambarlar haqqındakı məlumatın qorunmağından ötürü CIC-yə xüsusi qrup ayırmağa hazırlaşırıq. O ki, qaldı məlumatlarımıza o gizli saxlanılacaq. Biz artıq başqa ölkələrdə fəaliyyət göstərib, opium ehtiyatı göndərən bir çox laboratoriyaları bağlamışıq. Həmin laboratoriyaların yerli mafiyaya narkotika göndərməyindən ciddi şübhələnirik. Clark, qoy bununla Interpol məşğul olsun, amma informasiyanın kənara ötürülməyinə təminat verə bilərsinizmi? Graham, mən öz adamlarımdan arxayınam, lakin Konqresin komissiyasına təminat verə bilmərəm.
Korder, agentliyimiz hər şeyi o cümlədən nüvə müharibəsinin uzanmağını da nəzərə alıb. Belə böhran vəziyyətində bizim obyektlərimizə əlavə hərbi qoşunlar və xüsusi mühafizə bölmələri göndəriləcək. Bugünə kimi fəaliyyətimiz tamamilə gizli saxlanılıb. Mən öz adamlarından ötürü cavab verməyə hazıram. 5. Fort Collins'ndəki laboratoriya məlumatın gizli saxlandığına əsas verir. Klad, məlumat mətbuata gedib çıxmamalıdır. Nəyin bahasına olursa olsun, layihəmizin bu lazımsız reklamının qarşısını almaq lazımdır. Korder, əgər kəşfiyyat idarəsi öz gücünə işi həll edə bilməzsə, onda vəziyyəti nizamlamaqdan ötürü Mərkəzi Kəşfiyyat İdarəsi və MTA ilə əlaqə yaratmaq lazımdır. Grexem, əlbəttə, söhbət bizim imkanlarımızdan getmir. Biz mətbuata nəzarət etmirik. Məncə bunu ən yaxşısı MTA-nın vasitəsi ilə həyata keçirmək olar. Ona görə ki, bu agentlik milli təhlükəsizliyə aid olan istənilən məlumatın yayılmağının qarşısını ala bilər. Yaxşı olar ki, cənab Clark bu işlə əlaqədar prezidentlə danışıq aparsın. Clark, sizin bu fikrinizi prezidentə çatdıraram. New York, 27-ci gün. Gonzales bütün gecəni yatmayıb, hələ də stolun arxasında oturmuşdu. Səhər saat 8-in yarısında zonanın baş direktoru gəlib çıxdı. Komissar onun yanına qalxdı. Miguel tək qaldı. Aldandıqlarını fikirləşdikcə rahatlıq tapa bilmirdi. Bu naməlum rəqib hansı yolla onlara kələk gəldi? Hansı yolla? Gərginlikdən başı çatlasa da dəqiq fikrə gələ bilmirdi. Gecə komissarla bütün variantları götür-qoy etmişdilər. Birlikdə yuxarı qalxıb otaqların üstündəki bütün yerləri yoxlamışdılar. Sonra eyni səylə aşağı mərtəbədəki tavanları gözdən keçirmişlər. Hər ikisi axtarışın faydasız olduğunu başa düşsə də, möcüzəyə inanıb kiçik bir ilişgən yer axtarırdılar. Miguel yenə şöbəyə girmiş 3 adamdan, BMT-nin baş katibinin müavinindən, zonanın baş direktorundan və onun köməkçisindən şübhələnirdi. Və bunun axmaqlıq olduğunu fikirləşsə də, səhərə yaxın yenə bu adamlardan şübhələnməyə başladı. Amma yenə dəqiq fikrə gələ bilmədi. Lənət şeytana deyə-deyə öz-özünə deyindi. Hər necə olsa bu düyünü açacam, məhv olacağam, ancaq tapacam. Qəfildən komissarın səliqəsizliklə otağın küncünə atılmış şinelini gördü. Miguelin yadına düşdü ki, komissar getməzdən əvvəl şinelini divanın üstünə atmışdı. Gonzales şineli çevirdi. Şinelin içəri cibinə pükülmüş ağ kağız vərəqələri göründü. Bu, Roberto'nun cəsədinin yarılma protokolu idi. O saatına baxdı. 9-a 10 dəqiqə işləyirdi. Çatmaq lazımdı. O mütləq çatmalıdı. Cəld bir halda nömrəni yığdı. Danışan cənab baş direktordumu Asiya şöbəsindən narahat edirlər. Zəhmət olmasa dəstəyi cənab komissara verin. Alo, cənab komissar, sizdən çox xahiş edirəm ki, aşağı düşəsiniz. Bəli, bəli, qeyri-adi bir iş olub. Zəhmət olmasa tez gəlin. Dəstəyi asıb, həycan içində otaqda gəzişməyə başladı. Sonra gərginliyə dözməyib divana əyləşdi. Barmaqlarını oynadıb şaqqıldatmaqla məşğul oldu. Qapı qəfildən taybatay açıldı. Komissar qaçaraq halda otağa girdi. Onun ardınca başqa birisi də daxil oldu. Nə olub? Komissar otağın astanasından qışqırdı. Hələlik heç nə olmayıb, amma mənə elə gəlir ki, o adamı tapmışam, deyə Miguel yerindən sıçradı. Kimdir o? İçəri girənlərdən biri soruşdu. Miguel Gonzales-dir. Regional müfəttişin S-14 zonası üzrə birinci köməkçisidir. İçəri girən adam Gonzales-ə baxdı. Miguel komissarın verdiyi cavabın tərzindən onun kimliyini başa düşdü. Məlumatın hansı yolla kənara verildiyini öyrənə bilmisinizmi, deyə içəri girən adam soruşdu. Bəli, cənab baş direktor, onda danışın. Xahiş edirəm, daxili telefondan istifadə edib, təhlükəsizlik şöbəsinə zəng vurmağıma icazə verəsiniz. Buyurun, zəng edin. İçəri girən adam kresloya oturdu. Onun ardınca başqaları da əyləşdilər. Miguel nömrəni yığdı. Təhlükəsizlik şöbəsidir, sabahınız xeyir. Sizi az şöbəsindən narahat edirlər. Xahiş edirəm, məlumatı dəqiqləşdirin. O əli ilə dəstəyi bağlayıb, otaqdakılara üzünü tutdu. Qeydiyyat nömrəsini istəyirlər. Baş direktor soyuqqanlıqla dedi, mənim nömrəmi deyim. Error 03, onda iş tez olar. Miguel tələsik telefonda nömrəni dedi. Dəstəkdə tələbnamə verməyi xahiş etdilər. Xahiş edirəm, öyrənəsiz görək, son 3-4 ayda bizim şöbənin zəmanəti ilə kim mərkəzin texniki xidmətinə işə düzəlib? Bəli, bəli, gözləyirəm. Komissar ayağa qalxdı. Gonzales, danışın görək, nə hadisə baş verib. Əlbəttə, Miguel zona komissarına tərəf çevrildi. Bircə dəqiqə.
He? Diye bir de soruştu. Kimin adın ile, ne vaxt, başka hiç kim, sağ olun. Gonzales desteğe asıp şadlıkla gülümsündü. Mənə ilə gəlir ki, informasiyanın necə kənara verildiyini indi bilirəm. Danışın, danışın, komisar səbri tamam tükənmiş halda dedi. Kim, kim verir məlumatı kənara? Miguel saatına baxdı. 9-a 20 dəqiqə qalırdı. Cənab Uxvard adətən saat neçədə gəlir? Əgər səhv etmirəmsə, saat 9-da. Vaxtımız indi çox azdır. Hər şeyi danışmağa imkanım da yoxdur. Cənab komisar, sizdən bir xahişim var. Tez bir halda şöbəyə gedin və söz arası onlara deyin ki, Gonzales qəsd hazırlanıbmış və o təsadüfən sağ qalıb. 3 saatdan sonra isə buraya şöbəyə gələcək. Şey de demeyi unutmayın. Deyin ki, o deyəsən məlumatın şöbəmizdən hansı yolla kənara verildiyini öyrənə bilib. Yenə təcrübə komisar qorxulu halda soruşdu. İndi bu təcrübəni artıq onların üzərində aparacağıq. Miguel şəhadət barmağı ilə qonşu otağı göstərdi. Özü də bu sonuncu təcrübəmiz olacaq. Sizə söz verirəm, cənab komisar. Mən artıq başa düşürəm, baş direktor diqqətlə Gonzalesə baxdı. Komisar onun dediyi kimi də hərəkət etdi. Vaxtımız doğrudan da çox azdır. Cənab baş direktor, sizin bacarıqlı bir cibginin işini görə biləcək adamınız varmı? Belə sözə görə bağışlayın, amma bu mütləq lazımdır. Miguel həyəcandan bütün bədəni titrəmiş halda ayağa qalxdı. Direktor heç nə demədən telefona yaxınlaşdı. Alo, cənab Brightondur? Hə, danışan mənəm. Mark Grelonu yanıma göndərin. Nə, yerində yoxdur? Adətən nə vaxt gəlir? Saat 9-da, indi 9-a 10 dəqiqə qalır. Qaydan kimi deyin ki, bizim şöbəyə gəlsin. Bəli, az şöbəsindənik, onu gözləyirəm. Təcili işimiz var. Məncə özünü çatdırar, deyə baş direktor dəstəyə asdı. Mühafizəçilərin olduğu qonşu mənzildən səs eşidilirdi. Bir neçə saniyədən sonra komisar otağa daxil oldu. Sənin nə fikirləşdiyini bilmirəm, deyə komisar ilk dəfə ona sən deyə müraciət etdi. Amma Allaha yalvarıram ki, işimiz bu dəfə uğurlu olsun. Kiminsə addım səsləri eşidildi. Otağa balaca boylu bir oğlan daxil oldu. Onu görəndə Gonzales gülməyini güclə saxladı. İçəri girən adam yup-yumru və lənk hərəkətli idi. O, baş direktorun qarşısında dartılıb dayanmağa çalışırdı. Hə, vaxtınız xeyir, Mark Gregor, deyə direktor əlini uzadıb onunla görüşdü. Hər vaxtınız xeyir, deyə bu gülməli oğlan da balaca əlini irəli uzatdı. Bu, həmin o bizə lazım olan oğlandır. Direktor Gonzales'ə üzünü tutdu. Miguel yaxına gəldi. Balaca oğlanın boyu onun kəmərindən idi. Onlar salamlaşdılar. Sən kimsə hiss etmədən cibindən pulunu çıxara bilərsənmi? Gonzales inamsızlıqla soruşdu. Mən artıq sizin pasportunuzu çıxartmışam, deyə balaca oğlan onun sənədini özünə qaytardı. Miguel fuldadı, bax, bu ustalıqdır. Hardan bildiniz ki, sizi bundan ötürü çağırmışıq, deyə o heyrətlə soruşdu. Sizin mənim haqqımda olan danışığınızı eşitdim. Dediniz ki, bu həmin o bizə lazım olan adamdır. Məni isə adətən belə hallarda çağırırlar. Çox gözəl, Gonzales dilləndi. Bu, gözlədiyimdən də əla oldu. Siz indi komisarla gedərsiniz. O bir adamla görüşəcək. Diqqətinizi ondan yayındırmayın. Əgər kimsə yaxınlaşıb onun cibinə bir şey qoysa, çalışıb xəlbətcə onu çıxarın. Məni başa düşdünüzmü, cənab Mark Gregor? Yox, heç nə anlamadım. İndi hara getmək lazımdır? İndi həmin adam yaxınlaşacaq, deyə baş direktor söhbətə qarışdı. O adətən gecikmir. Məncə bir neçə dəqiqədən sonra burada olacaq. Həyəcanla Gonzales'a baxan komisar sakitcə dilləndi. Deyəsən, işin nə yerdə olduğunu başa düşürəm artıq. Bu vaxt içəri girən mühafizəçi, BMT baş katibinin müavini cənab Brian Uarkvart'ın gəldiyini xəbər verdi. Baş direktor ayağa qalxdı. Biz burada artıqıq, Gonzales, gedək mənim yanıma. Cənab komisar, sizi otağımda gözləyirəm. Hər ikisi dəhlizi keçib liflə yuxarı qalxdılar. Baş direktor katibəyə başını tərpədib öz kabinetinə keçdi. Onun ardınca Miguel daxil oldu. Əyləşin, baş direktor əli ilə yer göstərdi. Çoxdan mı işləyirsiniz? Miguel başını buladı. Neçə yaşınız var? Gonzales yaşını dedi. Amma görkəminizdən biraz yaşlı görünürsünüz. Haradansız? Miguel ani tərəddüddən sonra haralı olduğunu söylədi. Baş direktor gülümsündü. Hazırlığını bilirəm. Ölkəniz həmişə bacarıqlı agentlər verib. Məncə Charles Dupré region müfəttişinizdir. Onu yaxşı tanıyıram. Tanışlığımız 5 ildir.
O yaxşı əməkdaşdır, Gonzales dedi. Sizdən də yaxşıdır, baş direktor qaşqabağını tökdü. Bəli, Miguel vicdanla dedi. Deməli, onu komissar sizi region müfəttişi təyin etməyə əsasım var, deyə baş direktor gülümsündü. Amma belə ürək açıqlığınızı qiymətləndirirəm. Sizin fəaliyyətiniz nəticəsində İndoneziyada narkotiklərin böyük bir bazasını bağlaya bilmişik. Bu çox yaxşıdır. Baş direktor sözünə davam etdi. Hə, öz əməkdaşınızı itirdiyinizi də bilirəm. Nə qədər adamın həlak olduğundan da xəbərim var. Bu çirkli işdir, Gonzales. Amma nə edəsən, lakin olduqca gərəklidir. Hamıya kömək var bu işin. Dediyimlə razılaşırsınız mı? Bəli, bütünlüklə razılaşıram, cənab baş direktor. Lakin Miguel gülümsündü. Bəzən elə ağır olur ki, hə, mavilərin müfəttişinin orta hesabla nə qədər yaşadığını bilirsənmi? Yox. 3. Uzağı 4 il yaşayırlar. Kədərli statistikadır, elədirmi? Mən özüm də müfəttiş olmuşam. Amma görürsünüzmü, orta statistika göstəricisinə təslim olmamışam, bu vaxta kimi yaşamışam. Dupri də, sizin komissar da çoxdan, təşkilatımız yarandığı vaxtdan işləyirlər. Məncə bu orta yaş hesabını qaldırmaq lazımdır. Hə, Gonzales, qaldıraq mı? Qaldıraq, Miguel qətiyyətlə dedi. Selektorun ışığı yandı, cənab komissar və Mak Gregor yanınıza gəliblər. Qoy içəri gəlsinlər. Astanada nəhəng görkəmli komissarla balaca boylu və zahirindən komiklik yaranmaq Gregor göründü. Əla, əla komissar qışqırdı. Hər şey gözəl oldu. O ayağa qalxmış Gonzales tərəf atılıb onu qucaqladı. Əhsən, əla fikirləşmişsən. Nəhayət bu iylənmiş sirkəni tapa bildik. Kimdir həmin adam? Baş direktor maraqla soruşdu. İt oğlu Uykotdur, komissar ucadan dedi. Hər şey düzdür, lakin doğrusu əvvəllər Çinlidən şübhələnirdim, Miguel sakitliklə dedi. Mən isə Alameda'dan şübhələnirdim, komissar qəhqəhə çəkir. Uykot ondan şübhələndiyinizi hiss eləmədi ki, baş direktor tez soruşdu. Yox, yox, komissar onu sakitləşdirdi. Sizinlə məsləhətləşməmiş işə başlamamağı qərar aldım. Düz hərəkət etmişsiniz. Danışın görək hadisə necə oldu. Biz cənab Urquhartla şöbəyə daxil olduq. O həmişəki kimi səliqə ilə şinelini soyunub qəbul otağından asdı. Mak Gregor onu izləyirdi və o birdən Uykotun kağızı yavaşca Urquhartın cibinə qoyduğunu gördü. Bir çölə çıxanda Mak Gregor kağızı onun cibindən çıxartdı. Kağızda bir neçə rəqəm var. Adi şriflənmiş mətindir. Mən kağızı götürəndə heç bir çətinlik çəkmədim, balaca boylu oğlan dilləndi. İşin sonrası daha maraqlı oldu. Cənab Urquhart mərkəzin texniki şöbəsinə girəndə o yenə şinelini qəbul otağında qoydu. Bu vaxt mərkəzin texniki katiblərindən biri şinelə yaxınlaşdı. O Ronald McFarlane idi mi? Miguel cəld soruşdu. Sən də onu tanıyırsan, komissar çaşıb qaldı. Əlbəttə onu tutduq. O hazırda təhlükəsizlik şöbəsindədir. Bütün bunları necə öyrənə bilmisən? Çox sadə bir yolla, Miguel gülümsündü. İcazə verirsinizmi? O baş direktora müraciət etdi. Baş direktor xeyrxahlıqla başını tərpətdi. Sizin şinelin hesabına sənədləri oradan çıxarda bildim və birdən fikirləşdim, lənət şeytana. Axı cənab Uykvartla siz şöbəyə şineldə daxil olursunuz, çölə çıxanda əlinizdə tutursunuz. Daha doğrusu şineli otaqda soyunursunuz. Deməli, şinelləriniz müəyyən müddətə diqqətsiz qalır. Fikrim çatırmı sizə? Əgər belədirsə, onda təcrübəli adam bu şinellərin birinə şifrlənmiş mətni qoymaqda çətinlik çəkməz. Həmin o hərflər yazılmış şifrlənmiş kağız da şinelə asanlıqla qoyulub və əgər siz kağızı cibinizdə görsəniz, şübhələnmədən heç nə yoxmuş kimi adicə rəqəmlər bilib hara gəldi tullayacaqsınız. Amma əlbəttə ki, ən yaxşısı bu kağızı sizin yox, həmişə müəyyən vaxtda buraya gəlib. Sonra da müəyyən yerə gedib, orada şinelini soyunan adamın cibinə qoymaq lazımdır. Həmin yerdə isə onun cinayət yoldaşı rahatlıqla məlumatı götürür. Daha doğrusu bu adamdan canlı poçt yeşiyi kimi istifadə olunur. Ona görə də məlumatınızın kənara verildiyi vaxtdan başlayaraq, son aylarda kimi işə götürməyimizi öyrənməyi lazım bildim. Həmin adamı bizim şöbənin zəmanəti ilə işə götürmüşük. Axı aramızda mafiyanın çoxlu cinayət yoldaşı ola bilməzdi. Öyrəndim ki, Ronald McFarlane adlı birisi William Uykotun zəmanəti ilə texniki katib vəzifəsinə götürülüb. İndi bunu yoxlayıb, Uykotu adi vəziyyətdən çıxarmaq lazım idi.
və mənə hazırlanan qəsdin baş tutmadığını, şöbəmizdə mafiyanın adamının kim olduğunu bildiyimi ona deyən kimi, o başını itirib təcili məlumat çatdırmağa məcbur olacaqdı. Bax belə, işin qalanını isə cənab Mark Gregor gördü. Baş direktor razılıqla dedi, Əla Gonzales, indi Uerkolt'u necə cəzalandırmalıyıq? Onun ucbatından Fogelveyd'in qrupu məhv edildi. Luigi Minelli həlak oldu. Roberto öldürüldü. O cinayətkar əməlinə görə cavab verməlidir. Roma, 28-ci gün. Həmin gün Sicilyanın tarixinə cinayətkar dünyanın iki güclü təşkilatı arasında müharibənin başlanğıcı kimi daxil oldu. Maddelendə aparılan tutatut, Diperinin ailəsindən ötürü nəzərdə tutulmuş 150 kilogram narkotikanı aşkara çıxarmaqla yanaşı, eyni zamanda hərbi təchizat adı altında maskalanmış başqa yüklərin də olduğunu müəyyənləşdirdi. Interpolun əməkdaşları, Amerika Birləşmiş Ştatlarının narkotika ilə mübarizə aparan xüsusi bölməsi, CIC-nin ən bacarıqlı profesionalları və Amerika Birləşmiş Ştatlarının BBC A2 kəşfiyyat şöbəsi də hərbi bazaya gəlmişdilər. Bir neçə Amerika hərbi xidmətçisi həbs olundu. Interpol R-12 xüsusi qrupunun Duprenin yaxından şərikliyi ilə ona təqdim olunmuş siyahı üzrə Palermo'da, New York'da, Hamburg'da və Marsel'dəki bəzi böyük narkotika alverçilərini də tutub içəri saldı. Həbs olunmuş xidmətçi olduqca yüksək danışqanlıq qabiliyyəti göstərdi. Maddelindəki tutatutdan sonra mafiyanın onu bağışlamayacağını bilib İtaliyada və Sicilyadakı şəriklərin, alverçilərin kimlər olduğunu açıqca dedi. Kinnici ilə Dupri qarşılıqlı razılıq əsnasında xidmətçinin hansı yolla həbs edilməyini iş prosesində bildirməməyi qərar aldılar. Aparılan əməliyyatda mavilərin də iştirakını gizli saxlamaq lazım idi. Xidmətçinin gözlənilmədən həbs edildiyini qeydə almaqdan ötürü onu təkrarən süni yolla adamların çox olduğu yerdə yoxlamağı məqsədə uyğun saydılar. Amma Diperdi qalırdı. Girov götürüləndən sonra oyunu uduzduğunu başa düşüb həmin günün axşamı təyyarə ilə Palermo'ya uçdu. Obrisi günü Sicilya mafiyasının başçısı Salvatore Indrezello təcili yığıncaq keçirdi. Yığıncaqda Stefano Bontade və Giovanni Diperdi'nin ailə üzvləri ilə yanaşı, Indrezello'nun öz ailə üzvləri də iştirak edirdilər. Alverçilərin maddelindəki həbsi və İndoneziyada üçlüyün fəaliyyətinin dayandırılmağı narkotika göndərilməyinə də güclü təsir göstərmişdi. Mafiya sahibkarı narkotikanın haraya və kimə göndərilməyinin polisə məlum olduğunu başa düşürdü. Amma Indrezulo'nun yalnız bu narahat etmirdi. Ağıllı bir adam işin başqa tərəfini də fikirləşirdi. Rəqibləri gec-tez onun İndoneziya üçlüyü ilə gizli əlaqəsini biləcəkdilər və onda vəziyyətin daha dəhşətli olacağını da gözləmək olardı. Cosa Nostra zarafatı sevmirdi. Sicilyalılar da geri çəkilmək fikrində deyildilər. Amerika gonsterlərinin tezliklə müharibəyə başlayacağına inanıb, Indrezillo özünün ilkin addım atmağını lazım bildi. Elə həmin günün axşamı Palermo'ya gəlmiş Cosa Nostra'da işləyib, Indrezillo'nun vasitəsi ilə Amerika Birləşmiş Ştatlarına narkotika göndərən iki Amerika mafiyosu yoxa çıxdı. Deməli, bütün əlaqələri kəsmək lazım idi. Sağ qalan bütün şahidlər başa düşməli idilər. Indrezillo ilə zarafat xeyir gətirməz. Beyrutdan göndərilən yeni narkotika yükünü yalnız Bontade və Indrezulo'nun ailə üzvlərinə məlum olan yerə göndərdilər. Neapol Camorrosu ilə qarşılıqlı razılaşmaya əsasən Sicilyada işləyən laboratoriyalardan biri Neapolda yerləşdirilmişdi. Bu xətlərdə işləyən bütün Amerika gonsterilləri hiss olunmadan işdən uzaqlaşdırılmışdılar. Ehtiyatda hələ bir neçə günün olduğunu fikirləşən Indrezillo çox şeydən xəbərsiz idi. Indrezillo o fəlakətli həbs gecəsində Diperini qoruyan mühafizəçilərdən birinin Cosa Nostra'nın adamları tərəfindən ələ keçirildiyini bilmirdi. Mühafizəçi istintaqda xüsusi qorxuducu dərmanların təzyiqi ilə hər şeyi danışmışdı. Etiraf etmişdi ki, Diperi Indrezillo'ya narkotika göndərən İndoneziya üçlüyü ilə də xüsusi əlaqə saxlar.
Bu etiraf onun məhvinə səbəb olmuşdu. Çoxlu məlumat bildiyinə görə mafiya onu aradan götürməyə qərar almışdı. Elə həmin günü Don Michele birbaşa xətlə New York'la əlaqə yaratmışdı və bir neçə gündən sonra Cosa Nostra'nın adamları Roma'ya gəlməyə başladılar. Amerika mafiyasının yığıncağa toplaşmış xaç ataları qərara aldılar ki, indi Rezillo gizlənib, ona dərs vermək lazımdır və birlikdə qalan adamlara indiki vəziyyətin həqiqi sahibini göstərmək gərəkdir. New York'dan, Los Angeles'dan, Detroit'dan və Chicago'dan təcili olaraq zərbə qüvvələri göndərdilər. Gunstreger dəstələrindən seçilmiş Amerika quldurları tələsik İtaliyaya göndərilir və qısa təlimatdan sonra ümumi əlbəyaxaya qoşulurdular. Bununla bağlı olaraq Dupre'nin də başı üzərində ölüm təhlükəsi dolaşırdı. Əlbəttə ki, Diperdi polisin məlumatına əsaslanıb onların izinə düşdüyünü Indorezillo'ya demişdi və sahibkar bunu yadında saxlamışdı. Kinnicinin məsləhəti ilə elə həmin günün axşamı Şarl və Elen təyyarə ilə New York'a uçdular. Yalnız New York aeroportunda təyyarənin təkərləri yerə toxunanda Dupre rahatlıqla nəfəs aldı. Mafiya təyyarəni bütün sərnişinləri ilə birlikdə məhv edə bilərdi. Yalnız müstəntiq ölkəni tərk edə bilməzdi. Bu cəsur adam uzun müddət mafiya başçılarının güclü rəqibinə çevrilib, onların qəzəbdən dişlərini qıcartmışdı. Əgər hər bir İtaliyalı Rocco Chinnici və Giovanni Falcone kimi mafiya ilə mübarizə aparsaydı, onda Siciliyada çoxdan cinayətkar ailələrin kökü kəsilmişdi. Dupre gördüyü işin nəticəsinə görə tapşırığın yerinə yetirilməyi haqqında sakitcə məlumat verə bilərdi. Üçlük dağılmışdı, onun beynəlxalq əlaqələri isə müəyyən olunub zərərsizləşdirilmişdi. Dünya bazarına mal göndərən böyük bir narkotika mənbəyi məhv edilmişdi. Interpol prezidenti İtaliyadakı nümayəndəsi vasitəsilə yaxşı işinə görə Dupreyə minnətdarlığını bildirmişdi. Amma Şarl narahatlıq hiss edirdi. O, Luigi'ni öldürən qatilin hələ də sağ gəzdiyini fikirləşirdi. Bu fikir onun qələbə sevincini zəhərləyirdi. Qəlbinin dərinliyində Alan Dershkovic ilə görüşmək yanğısı dururdu. Amma görüş baş tutmurdu. Hər ehtimala qarşı o indi İtaliyada deyildi. Dupre İtaliyadakı sonuncu günün həyəcanlı və narahat olmağına baxmayaraq uşaq mağazasına girib, Luigi'nin uşaqlarına böyük kukla və uşaq əsgərciyi komplekti almağa imkan tapmışdı. O, Damiano Conti'nin ömrünün son günlərində nə fikirləşdiyini bilmirdi. Sadəcə olaraq Damiano'nu Luigi'nin iki uşağının olduğunu yadına salmışdı. Bu isə onun hazırda həmin uşaqlara etdiyi yeganə kömək idi. Elin Stokholm'a telegram göndərmişdi və qızı növbəti həftə New York'a gəlməli idi. Getməzdən qabaq Dupre'nin təhlükəsizlik şöbəsində fövqəladə komissar təyin olduğunu eşitdi. Vətəninə getməyə tələbnamə artıq göndərilmişdi. Öz ölkəsinin səlahiyyətli orqanları Dupre'nin mavilərin mərkəzində işləməyinə razılıq vermişlər. Mavi mələklərin qaydalarına görə mərkəzdə işləyən adam Interpolun məsul əməkdaşlarının hüquq və imkanlarından istifadə edib, öz ölkəsinin yurisdiksiyasına tabi olmadan beynəlxalq pasport alırdılar. Şarl əsas məsələni başa düşürdü. İndi onlar evlənə bilərdilər. Elen Daly'nin üzündəki xoşbəxt ifadədən onun da həmin fikirdə olduğunu hiss edirdi. Hər ehtimala qarşı ona elə gəlirdi. Klanlar haqq hesab çəkir. Narkotika alverindən qazanılan dollar axını başqa mafiya ailələrində həsəd doğurur və bütün pulların qoca klanların seyfində qalmağı onları təmin etmirdi. Stefano Bontadini aprel ayında güllə ilə vurdular. Bir aydan sonra eyni qismət Salvatore Indrezillo'nun payına düşdü. Onun dəfnində köhnə mafiyanın bütün qaymaqları iştirak edirdi. Indrezillo və Bontadinin ölümündən sonra onların əlaltıları da yoxa çıxmağa başladı. Polis rəisləri deyirdilər, onları tapmaq üçün yeni binaların beton binövrələrinə gedib baxmaq lazımdır. Yalnız ailənin bir üzvü, Petro Indrezillo canını qurtara bildi, Amerikaya qaçdı. Amma az sonra
Alitalia aviyat şirkətinin 642-ci reysi ilə başı kəsilmiş halda geri qaytarıldı. Xaç atası adlanan bu reys mafiyanın iki mərkəzi şəhəri olan New Yorkla Palermo arasından keçirilir. Beləliklə, sonuncu Indrezillo'nun başı kəsilmiş bədəni olan tabut təyyarə ilə Palermo'ya gətirildi. Brooklyn'dən olan rəqiblər onun başını kəsmişdilər. Köhnə mafiya bəzi narahatlığına görə Di Perri'nin ailəsi ilə də haqq hesab çəkirdi. Bu klanın başçısı olan Giovanni kənd və kommunal təsərrüfatın ənənəvi sahələrinə, alma və mandarin yetişdirməyə, su təchizatı və şəhər tikintisinə nəzarət edirdi. O zaman jandarmaların keçmiş polkovniki Della Keza'nın topladığı ifşa edici materiallar əsasında keçirilən məhkəmə prosesindən sonra Giovanni Di Perri hər cür şübhədən kənar fəxri adam kimi başını dik tutmuş halda zalı tərk etmişdi. Sonradan narkotika satışını tamamilə əlinə keçirmək istəmiş, lakin ötən ilin dekabrında öldürülmüşdü. 9 aydan sonra isə qardaşı Salvatore de Palermo'da eyni vəziyyətdə aradan götürüldü. Salvatore'nin ölümündən cəmi bir saat keçməmiş, qohumu Pierto'ya qəsd edildi. Polis yalnız Roma aeroportunda Belçikalı xidmətçi Andre Jellitanın həbsindən sonra mafiyanın mətbəxinə baxa bildi. O etiraf etdi ki, həqiqətən də əvvəllər Amerika Birləşmiş Ştatlarına 169 kiloqram heroin çatdırıb. Onun verdiyi ifadələr əsasında Palermo'da mafiyaya məxsus olan morfidən heroin hazırlanan 4 laboratoriya aşkarlandı. Laboratoriyada tapılan ən böyük qurğuda hər ay 200 kiloqram heroin alınırmış. Əsl mafiyozların adətən heç nəyə etiraf etmədiyi nəzərə alınarsa, onda hər şeyi açıq danışan bu Belçikalının polislərin əlinə bir tapıntı kimi düşdüyünü fikirləşmək olardı. İstər indi, istərsə də keçmişdə bu adamların arasında başlıca bir qanun, ölüm, susmaq andı hələ də qalmaqdadır. Şlerin, Hamburg, mafiyanın cinayətkarlığı. Palermo'da Sicilya mafiyası yeni cinayət törədib. Müstəntiq Rocco Kinnici evindən çıxıb, jandarmaların mühafizə etdiyi zirehli maşına yaxınlaşanda güclü partlayış baş verib. Partlayış küçə qapısının yanında dayanmış Fiat maşınını havaya sovurub. Partlayış qurğusu radio ilə işə salınıb. Müstəntiq iki mühafizəçisi və evin onu müşayiət edən qapıçısı həlak olub. 14 adam o cümlədən bir neçə uşaq yaralanıb. Partlayış nəticəsində qonşu evlər böyük dağıntıya məruz qalıb. Bir neçə avtomobil isə hissələrə parçalanıb. Hadisə yerinə gələnlər Palermo müstəntiqinə qarşı səylə hazırlanıb həyata keçirilmiş bu qəstdə Sicilya mafiyasının əli olduğuna şübhə də etmirdilər. Əslən Sicilyalı olan 58 yaşlı Rocco Kinnici cinayətkar təşkilata qarşı mübarizədə qətiyyətli rəqib kimi tanınmışdı. O, mafiyaya xidmətdə şübhələnən adamların bankdakı haqq hesablarının səylə yoxlanılmasını tələb edirdi. O, mafiyanın ifşasından ötürü bir çox siyasi proseslərin yolunda yaşıl işıq yandırmışdı. Sonradan məhkəmə jandarmalarının kapitanı Emanuele Bazilli'nin ölümündə sübut və dəlilin az olduğuna haqq qazandıranda müstəntiq ucadan demişdi, bu bizim hamımızın məqlubiyyətidir. Mafiya Rocco Kinnici'dən şəxsi qisasını aldı. Son illər İtaliyada çoxlu mafiyozlar cinayət məsuliyyətinə cəlb edilib və müxtəlif müddətə həbsxanaya salınıblar. Proseslər İtaliya parlamenti tərəfindən bəyənilmiş qanun əsasında mafiyanın ötən il 1 may bayramı qabağı həyatına qəsd etdiyi Sicilya kommunistlərinin rəhbəri Liola Torra'nın təşəbbüsü ilə aparılırdı. Həmin o qanuna görə mafiyaya aid olan hər şey cinayətkarlıq halı kimi qəbul edilirdi. Nəhayət ki, mafiyanın hökmranlığına son qoyulduğunu görən cəmiyyət rahat nəfəs almağa başladı. Belə bir şəraitdə mafiya yenə dişini qıcadı. Bununla əlaqədar Corriere della Sera qəzeti yazırdı. Maşına qoyulan partlayıcı maddə dövləti dizi üstə çöktürmək və ölkəni qanlı çağırışa səsləyib mafiyanın hökmranlığını təsdiq etmək istəyir.